Salam değerli həmvətənlərim, hər birinizi salamlayıram. Allah sizi eləsin, Allah sizi bərxudar eləsin. Çox, çox, çox önəmli məlumatlarla, önəmli xəbərlərlə, önəmli faktlarla sizin xidmətinizdə olacaq. Mən Qabil Türkoğlu. Əziz həmvətənlərim, sözün əsl mənasında çox gözəl bir yayım olacaq, buna əmin arxayın ola bilərsiniz. Çox dəhşətli bir yayım olacaq, buna yenə də deyirəm, əmin arxayın ola bilərsiniz. Və dəyərli vətənlərim, dəyərli soydaşlarım, sizlərin hər birinizdən xahiş edirəm, yayımı bəyənin və paylaşın ki, auditoriyamız geniş olsun. Zatən çox gözəl əlimizdə məlumatlar var, onları sizə təqdim edəcəyik. Bugün nə görəcəksiniz burada? Öncəliklə reklamlarımı edin, biləsiniz ki, çox dəyərlidir. Balaca Heydər əməliyyata girir, ağır əməliyyata girir. Bu aydın məsələdir, bundan danışacağım, nə əməliyyat elə. İkinci, DSX reisi bizi İrana satdı. Çox dəhşətli bir fakt var ortada. DSX reisi bizi İrana satdı. Çox dəhşətli bir fakt var ortada, onu deyəcəm sizə. Ramiz Mehdiyevin məxfi bunkeri, inanın Allaha, o qədər dəhşətli. Yerin altında saray göstərəcəm sizə, saray. O qədər dəhşətli xəbərdir ki, bunu bəyənin və paylaşın. Bundan başqa demişdim, Putin gələcək. Artıq ayın 22-si bilirsiniz, Ermənistana gəlir, sonra Azərbaycana gəlir. Nə məqsəddən gəlir, onu demişəm, bir daha toxunaram qısacana bu məsələyə. Dəyərləmədən daha sonra çox önəmli xəbərlərimiz var, çox dəhşətli xəbərlərimiz var. Ukrayna məsələlərindən var, Azərbaycandan var və s. və ilə axirə dəhşətli xəbərlərlə mən Qabil Türkoğlu sizin xidmətinizdəyəm. Ancaq auditoriyamızın qalxması məqsədindən, baxış sayımızın hələ az da deyə ölkə gündəmindən müəyyən məsələləri xəbər verim sizə, müəyyən xəbərləri sizə verim. Daha sonra keçəcəyik başqa məsələlərə. Roza Zərgərli dünyanın ən böyük və ən geniş təyyarəsini sifariş etdi. Təyyarənin adı Airlander 10, 2024-cü ildə Airlander 10 istifadəyə veriləcək. Yəni, həqiqətən təyyarədir. Hafroz Roza Zərgərlinin danlı oxşuyur. Amma bu, həqiqətən təyyarədir. 2024-cü ildə böyük bir hissəsi başa çatıb, 24-cü ildə istifadəyə veriləcək. Dəyərli soydaşlarım, təcili-təcili məlumatları verirəm. Sizlər də təcili-təcili məlumatları paylaşın ki, auditoriyamız geniş olsun. Mən sizə ilk dəfə mən dedim, Putin Azərbaycana gələcək. Və bəli, Ermənistandan sonra gələcək Azərbaycana. Terrorçu Putin 22 noyabrda İravanda olacaq. Kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına üzv ölkələrin toplantısı Kreml Qafqaza yeni həmlə imkanlarını test edəcək. Və ondan sonra gələcək Bakıya. Yəni, Putin gəlib gedəndən sonra qırğın düşəcək, böyük bir savaş başlayacaq. Dəyərli mədələrim, 20 noyabrda Qazaxıstanda seçkilərdir və bizim barmaqdan əmələ gələn Məzahir Pənahovu dəvət ediblər ora seçkiləri yoxlamağa. Allah Allah Allah, nə barmaqdan əmələ gələn bir rejimlər var. Bundan başqa, çox önəmli, dəhşətli bir fakt. Görürsünüz xəbərlər necə gəlir, nəyə necə gəlir, görürsünüz xəbərlər. Şaqqa şaraq gəlir, xəbərlər. Elə belə yerdən gəlmir, düz İlhamın otağının böyründən gəlir. Dəyərli mədələrim, dəyərli soydaşlarım, önəmli bir məlumatı, önəmli bir jurnalist paylaşıbdır. Bilirsiniz, bizim, yəni mənim əlaqəm olmasa da Fərid İsmailovu çox sevirəm. Jurnalistdir, bu yaxınlardan əskərlikdə olmuşdu. Fərid İsmailov, jurnalist tanıdır. Zatən tanıyırsınız, şəkini də göstərə bilərəm sizə. Fərid İsmailov önəmli bir şey paylaşıb, mən bunu deməyə bilmərəm. Özə jurnalistdir adam. Hələm-hələm də yalan xəbər paylaşmaz bu adam. Ordu korpuslarından birinin, fikir verin ha, ordu korpuslarından birinin birində
xidmət edən və ya kifayət qədər yüksək vəzifə rütbəsi olan zabitin intim görüntüləri çəkilib. Türkiyə vətəndaşı olan şəxs zabitdən 2000 manat pul tələb edir. Zabit ona pulu vermədiyi üçün video yayılıbdır artıq. O video kimdə varsa mənə də göndərsin. Hər kəsin şəxsi həyatı toxunulmaz olmalı. Bu məsələdə sözü gedən zabitə videonun yayılmasının qarşısını almaqla dəstək olmaq lazımdır. Tanımadığımız şəxslərdən gələn görüntü zəngləri açmayın. Dəyərli vətəndaşlarım, dəyərli soydaşlarım, çox güman ki, elə burada da yazıbdır, qazimiz də burada yazıb, Hacı Vəliyev də yazıb ki, Türkiyə vətəndaşına oxşamır həmən adam. Ehtimal olunur ki, o adam ermənidir. Və əzəmət zabitdir, bazlıq eləyib, onun nə dəxli var ki, onu kimisə qızını zorlayıb, İlham Əliyev kimi, onun mabinləri kimi, nazirləri kimi, kimisə qızını, arvadını, körpəsini zorlamayıb ki, zorlatdırmayıb ki, yəni zabitdir, o elə şeyləri adamdır, bazlıq eləyib, illərlə aparıb salırlar, yerində dəyişmirlər. 4 ildən, 3 ildən, 5 ildən bir yeri dəyişməlidir, illərlə, aylərdən, ildə bir dəfə ailəsinin içinə buraxırlar zabiti. Zabit neynəməlidir, ha? Nə ayırmalıdır, ha? Dəyərli vətəndaşlarım, dəyərli soydaşlarım, bu video ümumiyyətcə yaymayacağım da mənim əlimə keçsə, onu yayan da namussuz, şərəfsizdir o ordu korpusuna. İndi deyək ki, əzizim vətənlərim, başqa bir məqsəd olsa, adam da bazlıq eləyib də, köpüyü o. Nə görəsən onu yaymalısan ki, nəysə, deməli dəyərli vətənlərim, indi bundan xəbər verəcəyəm də, dayanmadan paylaşın, dayanmadan bəyənin, bugün fırtına qopacaq, bugün gizli bunker göstərəcəm sizə. Ramiz Mehdi orada qızları necə doğruyur, necə öldürür, necə orqanlarını satır, necə orada məhvi planlar var. Bugün sizə Ramil Suğolun vilayətin villalarını göstərəcəm, nələr göstərəcəm. Amma insaf da dinin yarısıdır. Durmadan bəyənin və paylaşın. Bugün burada fırtına qopacaq. Bugün burada fırtına qopacaq. Mən sözün açığı bu məlumatı atmışam. Yəni yayılıb rəsmi məlumat. Amma mən atmışam yuxarıya, yuxarılardakı ajanlarımıza. Məlumatın pərdə arxası tərəfini bizə izah edəcək. Deməli, dəyərli vətəndaşlarım, Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşları, maskalıları, belə deyək də, Rusiyadakı milyarder Fərhad Əhmədovun Göyçaydakı evində və obyektlərində axtarış aparır. Göyçay rayonunda Rusiyalı milyarder Fərhad Əhmədova məxsus obyektlərdə Dövlət Təhlükəsizlik Xidmət tərəfindən əməliyyat axtarış tədbirləri keçirilir. Fərhad Əhmədov Rusiyadakı milyarderlərin reyting sıralamasında 1,7 milyard dollar kapitalla 49-cu yerdədir Rusiya üzrə. Ona görə də Britaniyada və Avropa İttifaqında sanksiyalar tətbiq olunub. Fərhad Əhmədov Azərbaycanda əsas biznes aktivi Aznar şirkətidir. Deyərli vətəndaşlar, mən bu barədə çox söz deyə bilmərəm, çünki məlumat alacağım. Hələ məlumat gələcək mənə. Amma qısaca onu deyə bilərəm ki, bildiyimi. 44 günlük savaşda bütün iş adamları, dünyada olan iş adamları, ən əsas da Rusiyada olan iş adamlarının hamısının həraca bağladılar. Hamısına məcburi İlham Əliyevin adamları çıxıb, pul istəyib onlardan, milyonlar istəyib və çox adamlardan alıblar. Amma Tovuzlu milyarder, nə idi ona da, İlham Rəhimov və bax, bu Fərhad Əhmədovdan birindən 20 neçə milyon, birindən 30 neçə milyon istəyiblər Qarabağda təmirə, nə bilim nəyə, savaşa görə, nəyəsə görə. Və bu adamlar birbaşa Putinə çıxıbdı, Putin İlham Əliyevin qulaqlarını çəkmişdi, mənim milyarderlərinlə işin olmasının dalını da o məsələ eləyərəm. Deməli, İlham Əliyev ondan sonra bunlardan pul ala bilməmişdi. Ola bilsin o vaxtı ala bilmədiyi pulun hayfını çıxır nədir? Amma bütün məsələləri bu mənim hələ ki bildiyim və fərziyəmdir. Amma yuxarıdan indi mənə məlumat gələcək. Mən onu sizə çatdıranda hər şey aydın olacaq. Hasan Saftarov Amerikadan yazır. Kifayət qədər savadlı bir insandır.
Qarabağlı erməni qohumlarına KGP teroristi İlham Əliyev tərəfindən Qarabağ ermənilərə verildi. Belə bir uzun bir yazıdır, sadəcə doğru deyir, dəqiq deyir. Dəyərli vətəndaşlarım, dəyərli soydaşlarım, sizə bir məzəli bir şey göstərəcəm belə bir ciddi bir işin arasında. Zaten birazdan göstərərəm. Hələ ki, baxaq, İlham Əliyevin polisindən qaçan ailəni Prezident İlham Əliyev qapısından qovdurdu. Baxaq, görə belə başlıqdan azad söz kanalda yayıbdı. Baxın, deyəlim, adam küçə ticarətinlə məşğul olan bir adamdır. Küçə ticarətinlə məşğul olan adam. Adamın, mən deyir, 2500 meyvə, 500 manatlıq məziyan deyib, meyvəmi dağıdıblar. Adam deyir, mənim meyvəmi dağıtdılar. Adam deyir ki, mənim balama, bu iki dənə balası var yanında, ona deyir çörək pulu qazanıram, onları müəllim yanına göndərirəm. Yəni, bazardan, optavoydan meyvəni alıb küçələrdə satır da kilo-kilo. Eləliklə, balamı böyüdürəm, deyir. Məni deyir, polislər döydülər, başıma min oynaşdılar, telefonumu qırdılar, meyvəmi dağıtdılar. Gəlmişəm indi, deyir, bura, vətəndaşlıqdan imtina edirəm. Dünyanın hər hansı bir ölkəsinin vətəndaşı olmağa hazıram, amma Azərbaycan deyir, bu xarabaxanadan, bu quldurxanadan canımı qurtarmaq istəyirəm. Məni və ailəmi vətəndaşlıqdan çıxartsın. Biz bu zorakı dövlətdə, monopoliya, monarxiya olan bir dövlətdə, polisin əmri ilə işləyən bir ölkədə yaşamaq istəmirik. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, görürsünüz Azərbaycan nə gündədir. Dəhşətli xəbərlər verəcəm, durmadan paylaşın əzizən vətənlərim. Kişi belə olar. Zaten bir nəfər də var idi, kişi dedik, Bərdə idi yoxsa Ağdam idi, o tərəfdən qazi idi. Çıxdı bizə azad söz, mən, Erşad bəy yayımladıq, amma o adama ev verdilər, yadızlarda ev verdilər, sonra o adam bizə sağ ol da demədi, salam da vermədi, telefonumuzu da götürmədi. Yadızda da o adam. Amma bu da kişi kimi sözünü deyən qazi belə olur. Əliyev İlham Heydəroğlu, çıxıb sizdə deyə bilərsiniz ki, daxildə yürütdüyümüz siyasətin adı nədir? İflic olmuş xalqım, heç kimi ayağa qalxan istəyim. Amma mən cəsarət edib, tək başıma sizə söz deyirəm. Siz də çıxın mətbuat vasitəsilə deyib, daxildə yürütdüyün siyasətin adı nədir? Məni hərbidən xəstəcəlmişəm, müalicə eləmirlər. Müalicəmi istəyir. Uzun sözün qısası, hərbidə o qazilər yaralanan, xəst olanlar, hərbiyə yararsızsan deyib çıxardırlar. Bu anlamda pensiya vermirlər, əlillik vermirlər, deyirlər ki, əlillik düşmürsə. Hərbidə yararsızsa buna necə əlillik düşməyə bilər? Əlilik düşmür, eləmi, işlə təmin elə, niyə eləmirsən? Onu eləmə, bunu eləmə, bunu eləmə, ay erməni Sahil Babayev, ay erməni İlham Əliyev, bəs nəyə lazımsınız siz? Dəyələmədən ənin dəyərli soydaşlarım, bu didiyə bax, bu didiyə, buna, Elman Nəsirəm. Bu da birisi deputatların içində ən kasıb olanıdır. Deyir ki, bayrağın üstündə o 8 cuşəli ulduz, ay nəyə lazımdır? Onları götürək, onların yerinə Heydər Əliyevin şəkilini vuraq. Bax, mən deyəndə ki, ay millət, bu deputatların, bu xalqın içində çoxları var ki, onların ağ yumurtalarından, iki dənə yumurtası var da sallananı belə, ağ yumurtalarından, daşaqlarından kabab, qara qovurma ya kabab pişirib, bunları o vəzifəyə təyin eləyənlərə, yedizdirmək lazımdır. Ya elə özlərinə yedizdirmək lazımdır. Deyirlər, yox, Qabil çox qəddar adam. Qabil çox qəddar adam. Hə, bir dənə də bığlı pişik göstərim sizə. Zaten o gün Eşad bəy göstərdi. Bir dənə bığlı pişik. Adını yazın bunu, siz canınız adını yazın. Mənə adı da yadım açıq. Bundan bir iki kəlmə deyəcəm. Azərbaycanın 400 yıllık tarixində. Bəzi adamlar deyirlər ki, Azərbaycanın 30 illik müharibəsi olur. Xeyr. Xəs Marqatay'dan başqa sonra Nadir Şamsızovla getdi. Torpaqlarımız parçalandı. Buranı boyadı. Hökum ayağa qaldı. Söhbətə bax. Söhbətə bax. Buna bax. Bu adam sərkərdədir. Azərbaycan yox. Dünya tarixində artıq möhrünü vurmuş sərkərdədir. Hazır torpaq almış görürsün. Tam itirib. Osmanlı da itirib. Şəlçuklu da itirib.
Leyla, bunun adı neydi? Bunun adını yazardınız. Şəmsi yazdılar ora. Şəmsi Səmədzadə. Bunun qonşuları, qohumları mənə məlumat verir. Bu 15 yaşında qızları hələ dünyanın düz vaxtı çorlayan bir namussuz olub. Bir oğraş olub. Anasının əmcəyini kəsən olub. Bax bu Şəmsi Səmədzadə, bu adam Şəmsi Səmədzadə. Bütün evini görürsüz İlhamın, nə bilim, xalça formasında Heydərin, Mehribanın şəkillərlə bəzib. Yəni bu sadəcə dala girmək, sadəcə nələrsə əldə etməkdən başqa bir şey deyil. Nələrsə əldə etməkdən başqa. Bu adam öz arvadının, qızının, gəlinin İlham Əliyev üçün, nazirlər üçün başını tutası, əclafdı, oğraşdı. Bu adam hələ dünyanın düz vaxtı neçə oğlanları tutdurub arvadı gözəldir deyə arvadını yatağına soxmaqdan ötəri. Neçə oğlanları öldürüb arvadına sahib olmaqdan ötəri. Neçə qardaşları öldürüb bacısına sahib olmaqdan ötəri. Bu elə bir əclaf adamdır ki, İlham Əliyevi sevmək üçün bacını, ananı, nəslini, arvadını, qızını erməniyə verməyə hazır olmalısan. Baxın, bu Şəmsi Səmədzadədir də, Şəmsi Səmədzadə. Bax, bu adam arvadını, qızını, anası, nə bilim, ölüsünü, dirisini, ölüsünün ruhunu, qızını, gəlini erməninin yatağına soxası bir əclafdır. Hələ üstəlik şamını, başını tutası bir əclafdır. Peysərin bir peysərdir. Vəssalam. Bunun kimi peysər adam, bilirsiniz də 20 neçə il türmədə yatızdırdılar Əliyevlər. Deyir ki, mən çox gözəl eləyiblər. 20 neçə il türmədə yatdın, sən arvadın pompaladı şeyini. Arvadın pompaladı, qızın yiyəsiz böyümədi kimlərin saltında. Ha? Nə qədər, arvad 22 il gözlədi səni, vermədi. Sənin kimi gədənin arvadı, indi 22 ildə mazol olub, 10 gün dəyməz yer. Ay, o qırraş namus. Ay, bir namus, bir şərəf. Ay, şərəfinin namusunu satan, poxlu qarnına dəyişən o qırraş. Dəyəli vətənlərim, dəyəli soydaşlar, burada bir xəbər yayılmışdı ki, Rusiya bir nüvə başlığı olmayan, amma nüvə başlığı daşıya bilən raket atıb, sadəcə başlığı yoxdur, onu da göydə vurublar, belə bir xəbər yayıldı. Bizi yavaş-yavaş örgədirlər nüvə silahına, nüvə silahının atılması. Yəni, o virus məsələsində gördünüz, üstəlik savaş başlayacaq məsələdə gördünüz. Bizi örgəşdirlər, yəni nüvə silahı 100% atılacaq biləsin. Deyiləmədələrim, çox dəhşətli bir videodur. Çox dəhşətli bir canlı yayımdır. Xahiş edirəm, yayımdan ayrılmayın. Yayımı çox uzatmaq da fikrim yoxdur. Çox gözəl, sensasiyalı xəbərlər verəcəm sizə. Dərhal hansı qruplardasınızsa, Facebook, Instagram, ora, bura, bura, Instagram səhifələri bol olanlar, çəkin, paylaşın. Hər yerdə hamı gəlsin, bura dəhşət xəbər olacaq. Dəhşət xəbərlər var. Artıq çox uzatmıram. Əlimdə belə kadrlar çoxdur. İranda artıq əhali silahlanıb. Görürsünüz. İranda, yəni belə kadrlar çoxdur, YouTube qurallarına ziyandır. İranda artıq silahlanıb. Əhali silahlanıb. Mən bugün çox kadrlar var məndə. İnan şilinləri geyiniblər belə, kurtkaları. Hamısının altında avtomatdır. Bax, belə keçirlər kutkanın altında. Sadəcə çıxartmırlar, komanda olmuyor belə. Bilirsiniz, indi bunlar da silah çıxardıb atacaqlar. Qardaş, silah çıxardıb atacaqlar, onlar da tankdan atacaq. Ona görə bu yavaş-yavaş olmalıdır. Yavaş-yavaş, artıq yavaş-yavaş bir neçə əyalətlərdə artıq qarşılıq verirlər silahdan. Bax bu cavan oğlan, düzdür, bu kadrı bir dəfə yayımlamışam, amma bir də yayımlayacam. Niyə mən ki, məsələ alvarmalıyım? Niyə kimsə özübündən mənim aidilətdirməlidir? Ha, mən dilənçiyəm. Mən müharibə getməmişim, o mən hər işin altında bayıdım. Mənim qeyrətimi dözməz getdim, heç kimədə minnət vermirəm. Heç kimədə minnət vermirəm. Bir vətəndaş kimi niyə millət təşkil gəlib mənlə maraqlanmır? Yox, o qardaşla maraqlansalar özünü yandırmasın. Niyə maraqlanmırlar, hə? Bayram Nurlu kimisi, qalim vacini də gəlir, məndən artıq oğlandı. Kimdir o? Kimdir, yəni ki, qardaş, vallah məndən yaxşı oğlandı bu dəqiq o. Vallahi məndən yaxşı olan, mən dədəmin yanında tutanım, başını sallamışam. Amma o belə, dədəsinə deyir Allah ye. Mən dədəmə deyənmirəm onu.
Deyənmirəm mən dedem onu. Deməli məndən yaxşı oğlandı da. Mən qızımla utanıram. Əli boş evə girmək bizi nə deməkdir? Ay kişinin sözündə həqiqət var da. Bütün kişilər baş aşağıdır da. Uşağının yanına iki çörək alıb. Azərbaycanın yarıdan çox kişiləri uşağının yanına iki çörək alıb gedə bilmir. Doğrudan da elə günə qoyublar ki, bu boyda qəhrəmanları elə günə qoyublar, bayram nurlu bunlardan hörmətlidir. Yəni az TV-lərin politikası, taktikası, bütün bu gedişat onu göstərir ki, İlham Əliyev perpetuları eləyibdir bayram nurluda, bayram nurlu kimlərini, yəni başqaları olsun, qəhrəmanlardan hörmətli eləyib kül bu rejimin başına. Dəyərlənədələrin, dəyərli soydaşlarım, bu arada onu deyim ki, bizim dəyərli qardaşımız Murad Quliyevin balaca qızının 6 yaşı bugün tamam olur. Onu təbrik eləyirəm. Səmimi qəlbdən, yarayanlardan olsun. Murad Quliyev bu saat ən çox Amerikada ən aktiv insandır Murad Quliyev. Xalq cəbhəsindən fəallarındandır. Ən aktiv Amerikada insandır. Bu niyə mənə zəng eləyir? Bu indi blokada. Ay, zəng eləmə mənə. Bloka atacağım indi. Qanun hamı üçün birdir. Deyiləm, İsrail qan eləyir. İsrail. İsrailin retorikasının bir adı var. İran, gəl dalınıdan. Abəy, zəng eləmə. Dana görürsən ad boy verirəm. Yayımdayam. Abəy, sonra zəng eləyərsən. İndi zəng eləmək deyəndə eləyərsən də. Hadi. Ha, alo. Alo. Adı nədir? Adı nədir onun? Adı nədir? Söyür də mən ağarım indi. Davay. Başa dön, başını bırak bana. Aydın mesela, da hakimiyyətin adamları. Aydındır, dinle ay sen gay. Neyse, başını bırak, davay. Değerli vətənlərim, değerli soydaşlarım, deməli keçək İsrail. Bilirsiniz ki, mən hər zaman İsraili sevirəm. İranın dağılmasını istəyən bir adamam, İsraili sevən bir adamam. Yəni ya onu sevməlisən, ya bunu. Mən ortada qalan adam deyiləm. Dinimi də sevirəm, imanımı da sevirəm, İmam Hüseyni də sevirəm. Amma ki, mən İrana baxanda İsraili tutmaq qərarım var, hər zaman da elə etmişəm. Nəysə. Deməli, İranın səfiri bir dəhşət paylaşım edib, onu göstərməliyəm. İranın səfiri dəhşət bir paylaşım edibdir. Xahiş edəm, bir dənə yayımı bəyənin, paylaşın. Dəhşət xəbərlər var, bu dəqiqə sizə dəhşət xəbərlər çatdıracam. İran səfiri, Azərbaycanın, deməli necə, İsrailin retorikasının bir adı var. İran şələni qoy gəl dava edək. İsrail Azərbaycan bayraqları fonunda deməli deyəsən Çinin bu tulkadan qaçmır. Yəni nəsə olsun belə bir səfir belə bir paylaşım edibdir. Uzun sözün qısası. Yəni sizə bu tulkanı yeridərik. Bu İranın, Azərbaycanda səfirliyi yoxdur. Ya nümayəndəliyi deyək, ya başqa ölkənin səfiridir. Hər nəyisə mən özüm də tanımadım bu kimdir. Amma çox önəmli İranın bir adamıdır və bu adam görürsünüz necə dəhşətli paylaşım edibdir. Təcili dəyərlə vətənlərim, dəyərli soydaşlarım, indi birazdan əsas məsələyə keçirik. Deməli, İran dronlarını, propalarını vuran sistem çıxarıldı. Yeni sistem onu qoyaq qırağa. Milli Məclis Azərbaycan-İsraildəki səfirinin açılması məsələsini müzakirə edəcək. 30 ildir harada ölmüşdünüz, siz indi mi ayıldınız? Siz qabil deyəndən sonra buna bax nəzə, nə oldu Paşinyan, nə oldu Fransada tədbir keçirilər? Baxın, 7-8 adam var. Nə oldu Paşinyan oynayırlar? Baxın, nə oldu Paşinyan oynayırlar? 7-8 adam və 30 min dollar
təmiz büdcədən götürüb və iş adamlarından götürüb Fuad Muradov belə bir tədbir edib. Mənə desəydilər, xahiş eləsəydilər, pulsuz elətdirərdim onu, 30 mini də qazilərə xərcləyərdilər. Dəyərli əmədələrim, dəyərli soydaşlarım, qısa təcili xəbərlərimi verməyə çalışıram, əziz həmvətənlərim. Deməli, bir dənə bu Türkiyədən bir şey göstərim. Biz elə deyirik ki, qardaş, əzizim, canım, ciyərim, biz elə deyirik, biz zəif xalqıyıq, biz ölü xalqıyıq, biz nə bilim, nə qayrımışıq, neyinə, ayə, qadınlar, başına dönün. Başına dönün. 54 illik bir rejim var. 5-ci il qırğını, 15-ci il, 18-37 repressiyalar. Harda irəli çıxan, harda ziyalı zəka aydınımız olub, sıraz öldürüblər onu. Əziz həmvətənlərim, dəyərli soydaşlarım. Biz deyirik ki, biz zəif xalqıyıq. 20 ilə Türkiyə Erdoğan nə günə qoydu? Yəni, belə pis çıxmasın. Bizim xalq, əzəm vətələrim, bizim xalq, çox güclü xalq. Baxın, Rusiyanın Putin nə günə salıb. Görün, Rusiya nə vəziyyətdədir. Görün, samolyotlar, qatarlar meyitləri daşıyıb qutara bilmir. Rana Rus xalqı niyə çıxmır? Özləri də bilirlər ki, haqq savaşı da deyil. Hamısı da narazıdır. Niyə çıxanmırlar? Türkiyə batıb gedib nə gündədir iqtisadiyyat çöküb. Dollar fırladı. 2,5 idi TL. 1 dollar 2,5. İndi gəldi 19'a çatıbdır. Hani? Niyə qalxa bilmirlər? Hələ bunların başında bizi, bunlar ümumiyyətcə bizi qədər əziyyət çəksəydilər. Bizi qədər repressiyalara məruz qalsaydılar. Bizi qədər 54 illik Əliyevlər birbaşa, ən qatı düşmən başların üstə dursaydı, bunlar nə günə düşərdilər. Ona görə, bizim xalqımız çox güclü bir xalqdır. İnanın Allaha, dünyanın ən mındar, o TikTok, MikTok, Zirzibil var, ən mındar bizdədirsə, bizdən də mındar Türkiyədədir. Baxın, sizə bir fark göstərəcəm. Düşüblər o, bir adı nədir o? Oxuyur, nədir o? Giş, oxuyur, bir bağlı şey var ya orada, onun adını yazın zəhmət olmasa. Bütün Türkiyə o 100 minlərlə adam çıxır oraya, onun göpünə düzülür, gedir. Nə danışır ona, qayırır o? Elə ona görə 20 iləsi bu cəhətdə tatılıdır mı? Tatılıdır, nə? Timago göstərim də, şu cəmat adını da yazam buraya. Buna baxın, buna baxın, buna gör nə gündə də, buna bax. Bu, 100, bəlkə də 10 milyon insan yığışır, buna bax. Başqa bir şey də deyəmir, başqa şey də deyəmir, nə də bir şey oxuya bilmir, buna bax. Elə hərflərcə say, o, de, mə, bədbəq oğlu buna bax, millətə bax, hələ az millətdir, İnan Allah bunun qabağında bəlkə 100 minlərlə adam oturub belə fənərlə mənə anqırırlar, Nə günə, onu gülərdi olan siz elə bu günə qoyub, buna bax, düşündülümə bax, belələrinə baxanda mənim millətimə quzu kəsmə, mənim millətim yenə cəhənnəm, pis yaxşı, biraz baz millətdir, indi Əlindən alınıb çox şərtləri, şəraitləri damlanın zadın danına baxmaq üçün bir neçə min adam yığışır. Nəysə. Buna baxa, Allah, götünə düzülürlər, buna baxa. Ona görə bir gündəsiniz, baxa. Buna. Eləcə düşür belə, 100 min, 10 min, 50 min, 200 min adam yığışır. Bir dənə A-A-O-O-E-E-D-D-M-M-M-C-C-Ü-Ü nə biləm nə? Nə qədər xiyar adamlar var. Ona görə Türkiyə Avropa Birliyinə girənmirsiniz. Buna görə girənmirsiniz. Bax Avropa Birliyinə. Bir dənə Avropada belə bir xiyar var mı? Bir dənə belə bir xiyarın danından düşən bu qədər xiyarlar var mı? Ona görə siz Avropa Birliyinə gedənmirsiniz. Amerikada, Avropada, dünyanın arasında var belə xiyar var. Buna bax. Hələ buna baxsan, çıxır qabağına, nə biyaburçuluqdur bu. Dəlixanadır valla, dəlixanadır. O İlham Əliyev deyir, dəlidirlər, nə dilər. Sən özündən də İlham Əliyev, özün dilər.
Hə, deməli deyil, Əhməd Ələm, 3000-ə çatdıq. Çox dəhşətli xəbərlər verəcəm burada. Vilayətin, Ramil Subon peyşdən görüntüləri villalar, altında tunellər. Ramiz Mehdiyevin sarayı, qızlar nətər doğruyur, nətər zor attırır, nətər orqanlarını aldırır, nələr nələr laboratoriyalar. Bundan başqa, sizə dəhşətli faktlar deyəcəm. DSH rəisi Azərbaycanı sattı. Azərbaycanı sattı deyəndə bütün məxvi hər şeyimizi sattı. Niyə sattı? Niyə? Kimin göstərişinlə? Onu da deyəcəm. Dələmədələrim, balaca Heydər də əməliyyat olur. Artıq kəsinləşdi. Əməliyyata girir artıq. İndi birazdan ondan da danışacağım. Gəlin hələ ki, biraz da baxış sayımızı təcrü izləyicilərimiz qaldırsın. Bir dənə hərəkət edin. Şərəf və ləyəqəti olan Qabil sevənlər, azadlıq sevənlər, İmam Hüseyin aşıqları, demokratiya aşıqları, hərəniz öz çapınıza uyğun, vesinizə uyğun, bura kişilər cəlb eləyin. Kişilər cəlb eləyin bura, indi burada fırtına qopacaq. Rusiya hərbi komandanlığı Luqansk vilayətinin Xerson istiqamətindəki qoşun birliklərini geriyə çəkməyə başlayıb. Vay blə, Rusiya hərbi komandanlığı Luqansk vilayətinin Xerson istiqamətindəki qoşun birliklərini geriyə çəkməyə başlayıb. Mənbə, Ukrayna Silahlı Qüvvələri Baş Qərargahı, bundan əvvəl Mariupol, Melitopol və digər istiqamətlərdən bayraqları rusların çıxarılıb və müəyyən qədər qoşunların da çıxartdıqlarını biz məlumatını almışdıq, sizə vermişdik. Dələmədələrin türk mənbələrindən əldə etdiyimiz məlumata görə ölkə ərazisində qara qüvvətlər, baxın, gözəl məlumatdır bu da, Türkiyə mənbələrindən əldə etdiyimiz məlumata görə Türkiyədə qara qüvvətləri komando təlim bazasında 4 ay təlimi başa çatdıran, 4 ayda təlim keçən ikinci buraxılış Ukrayna silahlı qüvvələrinə aid xüsusi təyinatlı alay Türkiyə Milli Müdafiə Nazirliyinin hədiyə etdiyi hərbi təchizatla tam döyüş formasında noyabrın 17-sində, yəni bugün Ukraynaya yola salınıb dəyərli vətənlərim, dəyərli soydaşlarım. Görün bizim, daha doğrusu dünən yola salınıb, dünən ayın 17-si idi. Görün neçə yüzlərlə yox, minlərlə ikinci partiya komando mərkəzlərində təlim alan komandolar, yəni türklərin yetişdirdiyi Ukrayna komandoları, bir komandodan ibarət alay, tam Türkiyə təchizatından silah sursat geyimlən, hazır vəziyyətdə texnika ilə birbaşa Ukraynaya gedib. Eşq olsun, eşq olsun, eşq olsun. Əziz əmətələrim, dəyərli soydaşlarım, baxaq görək. 5 gün öncə paylaşılmışdı, xəbərdarlıq rəsmən təsdiqlənir. Rafiq bəy bunu paylaşır, bilirsiniz, Ukraynadan çox savadlı və ciddi adamdır. Mən arada bir əsəbləşirəm buna, amma yaxşı oğlandı, yaxşı kişidir. Deməli, paylaşılan xəbərdarlıq rəsmən təsdiqlənir. Beynəlxalq Müharibə Təhqiqatları Mərkəzinin bugün paylaşdığı xəritə, Kırım Yarımadasının ətrafı sürətlə Ukrayna silahlı qüvvələri tərəfindən üzük qaşı kimi mühasirəyə alınır. Kırım Yarımadası üzük qaşı kimi mühasirəyə alınır. Əlisən vətən çox sürətdən irəliyirlər. Ukrayna ordusu çox sürətdən irəliyir Kırıma doğru. Eşq olsun, eşq olsun, eşq olsun. Dələmədən, hərbi mənbələrdən aldığımız məlumata görə Ukrayna silahlı qüvvələri Melitopol, Zaporojets, Mariupolun azad edilməsi hazırlıqlarına başlayıb. Dələmədən, dəyərli soydaşlarım, dünən də bilirsiniz, Kırım ərazisində Rus infrastrukturlarına çox böyük zərbələr vuruldu. Təkcə bir neçə gün ərzində, 5 ya 6 gün ərzində 200-dən çox yaşayış məntəqəsi azad edilib. 6000 hektara qədər, 6000 hektara qədər deyilən vətənə, kvadrat metr ya hektar bilmiyorum, deyəsən 6000 kvadrat metr, kvadrat kilometr, üzr istəyirəm. İndi bunu da qarşıma çıxarsa çatdıraram olduğu kimi.
Yani ne demek istedim burada, değerli vatandaşlarım, çok önemli haberlerdi, çok önemli məlumatlardı. Burada bir tane de haber var idi, dehşetli bir haber var idi. Bunu size bu taraftan çatdırmağa çalışacağım. Hele ki buradaki haberler çatdıraq. Moskva yeni il şenlikleri ve ateşfeşanlık Moskvada ləğv olundu. Moskvada yeni il keçirməyəcəklər. Arada 100 min dənə ölüsü var. Hara keçirir yeni il şənliyi? İlham Əliyevdir onlarda. Moskvada yeni il şənlikləri ateşfəşanlıq ləğv olundu. Sarı qulaqlar qırılır Ukraynada şənlik vaxtıdır. Deməli Bağrama Ardaza bu dəqiqələrdə 1000 manat pul verildi. Amma həmin adamların çoxu kasıba 1 manat verməzlər. Biz bu kimdirsə oxuyan Şəbnəm Tozlu baba Şəbnəm Tozlu'nun əlinə 1000 manat verirlər baxın. Baba Şəbnəm Tozlu oxuyur. Əlinə 1000 manat baba 1000 manat. So, bir dənə adam 1000 manat verdi. O bizlərə deyəmə. Baba görürsüz? Əzəmən minliklər verirlər yəni. Yəni 500'lüklər verirlər. 500'lük var da. O da baba Şəbnəm Tozlu'nun əlində neçə bəlkə də 10 min 20 min pul var. Vəssalam. Gördünüz mü əzəmətən? Deməli bunlar gör kasaba, qaziyə 1 manat verərlərmi? Bu əclaflar, o Rusiyadakı milyonçular var, amma belə imkanlılar deyə, imkanlılar. Bu barmaq dənəmələ gələnlərin hamısı bir bezin qırağıdakı. Yenə deyirəm, Azərbaycanda hökumət quracağıq. Sağ olsun, qərbdəki dostlarımızın, qardaşlarımızın, böyüklərimizin gücünlə, köməklə, xalqımızın ayıq və aktiv hissəsinin dəstəyinlə, gücünlə lazım olan şərait yaranacaq. Partiyalar var, bir neçə partiya, bir iki üç partiya var. Yəni liderlə bəzən xoşumuz gəlməsə də üzvləri bizi sevir, biz də onları sevirik. Hökumət quracağıq, devlet quracağıq. Amma Rusiyada bir halda bağışlayacağım sərvətinin 90%-ni Azərbaycana gətirib fabrik, zavod, ferma, iş yerleri qurmalısan. Və əskəri hücrət olacaq. Əskəri hücrət olacaq. Əskəri hücrət nədir? Birinci prezident olduğumuzun 100-cü günündə maaş, əskəri hücrət 1000 manatdan başlayacaq. Birinci ilində 1500, ikinci ilində 2000'i keçəcək. Yəni ondan aşağı pul verənməzsən. Üçüncü ilində 3500'ü vuracağıq. Tibbi sığortada pulsuz, yəni malicəniz sadəcə yaxşı maaş alacaq, oradan tibbi sığorta pul tutacaq, hamının malicəsi gedəcək. Düzdür, ilk başda çətin olacaq, ilk başda. Çünki sistemi otuzdurmaq lazımdır. Amma sonra özü özünü idarə eləyəcək. Ona görə iş adamları, nə bilim, imkan olanlara ki, əlindən bir restoran olan deyək, bir mağazin olan deyək. Bunun da imkanı var. Soruşacağım, neynəmisən? Nəsə eləməyibsə, 90% əmlakı gətir, özün də yaşat, gətirməyəcəksən, vızqırt. Birbaşa arzu olunmaz şəxs elan edilir və ölkəyə buraxılmır özü və ailəsi. Ondan sonra da mən onu hansı ölkədədirsə, orada da rahat qoymayacağım. Tardıc etdim. Bir babamı sırq eləyim buradan asın bax. Buradan asın. Nə gəlibsə başımıza, yenə deyim o Elçibəydən gəldisə, Heydərdən gəldisə, hələ ondan qabaq Əlirzadan gəldisə, İlhamdan Paşayevlərdən gəldisə, bir də bu qancıq rejimi dəstəkləyən və imkanı olub əlini daşın altına qoymayanlardan gəldi. Bu maddiyata görə nə qədər blogerlərimiz, nə qədər medialarımız ağır duruma düşərək susmaq ya da qarşı tərəfə keçmək məcburiyyətində qaldı. Siz əclaf iş adamları, siz barmaqdan əmələ gələnlər az ki o etməyənlərə deyirəm. Siz əclaflar yardım kömək etsəydiniz, mərdi qova-qova düşmənə möhtac eləməzdiniz. Dəyərli vətəndaşlarım, dəyərli soydaşlarım, keçək burada xəbərlərimizə. Deməli burada Anar Əsadın ölkənin vacib deyil ölkədən çıxışına qadağa qoydu, cəhənnəmə qoysun deyilənə görə
Amerikanın təzyiqi ilə İsrail Ukraynaya silah-sursat göndərəcək. Avropa İttifaqı, yəni rəsmi xəbər, daha deyilənə görə deyilsə də rəsmi xəbərdir. Avropa İttifaqı Rusiyanın 68 milyard avroluq aktivlərini, Avropa İttifaqı Rusiyanın 68 milyardlıq aktivlərini dondurdu. Onların əksəriyyəti Belçikadadır. Müharibədən, burada çox bir ağır görüntü var. Mən onu vermək istəmirəm. Belarusiyalı Rusiya tərəfdən döyüşür. Belarusiyalı Rusiya tərəfdən döyüşür. Bircə dəqiqə. Sensasiyalı xəbər gəlir, az qaldı. Vay, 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 vay. Oo, nələr gəlib, Allah. Nələr gəldi, vay, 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 vay. Deməli. Vay, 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 vay. Oho, nələr var nələr, bir bilsəniz. Fərhadın da, Fərhad Əhmədov malikanəsinə basqının əsil səbəbi gəldi çıxdı əlimizə. Əsil səbəbi gəldi, əlimizə çıxdı. İlham Əliyev Azərbaycanı necə Rusiyaya satdı? Əsas da DSX-nın əlindən İlham Əliyev tapşırı verdi, necə satdı? Vay, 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 vay. Oy, nələr məlumat gəldi. Allah, Allah, Allah. Ramiz Mehdiyevin sarayı, yeraltı sarayı. Sarayda nələr var, nələr yox. Saray yerin altında neçə mərtəbədən ibarətdir. Sarayda nə laboratoriyalar var. Sarayda qızlar necə doğranır, zorlanır. Nə bilin, Allah, nələr gəldi, nələr gəldi. Deməli, bundan başqa, bundan başqa. Bay, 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 bay. Şəkildə gördüyünüz vilayət Eyvazovla Ramil Usubovun villasıdır. Qonşu villa. Nələr var, nələr. Dəhşət. Ulduz şəkilli villalar. General ulduzu şəkilli ikisində villası. Yeraltı keçidi, sığınacağı. Boy, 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 boy. Bəy, deməli, 5 dəqiqə ərzində əsas məlumatlara keçəcəm. Nə qaldı sağda, solda, nə varsa... At gəlsin, analarını donbaldım bunların. Analarını mələr qoyum, o azda 2 ay ömürləri qaldım köpək şu an. Hələ bəlkə çox dedim. Deməli, balaca küçüyün əməliyyatından da yazı o yaddan çıxıb. Dəyələmədən balaca küçüyün əməliyyatından da yazır. Yallah, 3200, qan eləmir məni. Qarşınızda Qabil Türkoğludur. İlham Əliyevin qorxulu rüyası. İlham Əliyev, bu... Yer-yer planeti ya sənə darlıq, yəni ikimizə darlıq eləyir. İlham Əliyev, iki qoçun başı bir qazanda qaynamaz, sən qoç döysən, sən keçisən, keçi. O keçi başqa şeydir, qoç başqa şeydir. Bu beləcə keçidir. Özdə hər kəsə qıçalarını qabağında, qabaq ayaqlarını aşağı atan keçidir. Dəyərli vətənənin, dəyərli soydaşlarım, deməli, birazdan İran mövzusuna toxunacaq. Bilirsiniz ki, mən İrana çox nifrət edirəm. Amma və lakin, mən bir dənə deyindiyim nədir? Bizim partiya rəhbərləri İlham Ujiyi adından çıxardıblar. Bir hissəsi Fransanı, bir hissəsi İranı vurmaqla məşğuldur. İranı vurun, amma İlhamı da vurun bana. İranı da, İlham Əli bizə dost qoydu mu? Bütün dünyanı bizə düşmən eləyib İlham Əli. Tüm dünyanı bizə düşmən eləyib İlham Əliyev. Əlsən vətənlərim, dəyərli soydaşlarım. Keçək xəbərlərimizə. Deməli, birinci məlumatı verirəm, amma yayımı bəyənib paylaşın. Sizə iki villa göstərəcəm. Dəyərli vətənlərim. Deməli... Bilirsiniz ki, dünya mətbuatına qədər çıxmışdı, dünya mətbuatına qədər. Ramil Usubov cinsi azlığın nümayəndəsidir. Amma cinsi azlığın nümayəndəsidir. Hani buradan kəsərsə, hani? Mən video kəsənlər, bilirəm, 2-3 nəfər kəsirlər. İndi buyurun, hamısını paylaşacağım da bilirsiniz ki, bugün ən əsasda sabah hamısını paylaşacağım. Video kəsənlər. Nə məlumat verirəmsə, hamısının məlumatları, videoları kəsin, mənə atın, bir neçə də zəh qəbul eləməyə çalışacağım deyə məlumatları tez verirəm, ona görə ayrılmayın. Hani 3400 adam, qabili bəyənməyən insan olmaz, olsa da o şəxsdə vicdan olmaz. Bəyənin, bəyənin, bəyənin. Deməli, dəyərli vətənlərim, dəyərli soydaşlarım.
Deməli, eşitmişəm kimsə məni qınayır, hansısa barmaqdan əmələ gələn, hansısa anasını, bayışsını özü, yəni anasından, bayışsından xəbəri olmayan nar var bir neçə nəfər. Elə hakimiyyətdə də var. Məni İran meyilli deyirlər. Güya Qabil İran meyilliymiş. Sizi Allaha ant verirəm. Mənim izləyicilərim. Məndən sərt dünyanın düz vaxtı da indi də. Məndən sərt İrana qarşı çıxan olub bu. Ha? İrana qarşı məndən sərt çıxan adam olub bu. Mən mollalarda arvad qız qoymamışam. Əli Xamneyisindən tutmuş reisiyə qədər. Axırıncı mollasına qədər mən onların ciyərini sökmüşəm. Mən o mollaların, hətta onların pedofilliyi, evlatları, nə bilim, xaricdə olanların videoları nə qədər göstərmişəm. Ən qancıq dünyanın ən qancıq rejimi demişəm və deyəcəm. Bir halda ki, ata iki kəlmə demokratik söz dediyinə görə balasının gözləri qarşısında kranla göydən asılır. Heç heyvanlar belə şey eləməz, onu İran rejimi eləyir. Məni yalandan İran rejimi, nəm güya mən İran rejiminə qarşı çıxmıram, güya mən İran rejimini necə deyərlər, onlara tərəfəm. Yalan deyənin arvadının, qızının, balasının ağzına Əli Xamneyinin prezident İranın reisinin və orada başına nə qədər belə kalma papaq taxan var, onun sünnət əti olsun nəslinin ağzına, körpələrinin, böyüyünün, arvadının ağzına olsun. Bir çıxın, köpək uşağı. Ay itdən əmələ gələnlər. Bir çıxın, ay itdən əmələ gələnlər. Ay itdən əmələ gələnlər, adını bloger qoyanlar. İtdən əmələ gələnlər. Bir çıxın, Qabilin İranı hədəf aldığının, Qabilin İrandan danışdığının bircə faiz Qabilin danışdığının bircə faizini siz danışmısınız. Onu çıxın, sübut eləyin. Mən YouTube-u bağlayıb bir də bura çıxsam əclafam. YouTube-u bağlayıb gedəcəm. Dünən yumurtadan cit eləyiblər. Anam qəhəbə, bacım qəhəbə deyənlər, nə bilim, nəslim, köküm, zatım qırıq deyənlər bugün başlayıb hərəsi bir tərəfdən. Qabil İrana qarşı niyə danışmır? Köpək oğlu, gəl görüm sən mi çox danışırsan, mən mi çox danışmışam? Mənim danışdığımın bircə faizini danışıbsan. Qabil nə sirlər açmadı ortaya. Nə İranla nə sirlər çıxartmadı. Qabilin izləyiciləri bilir. Dəyərli mədəniyyətim, dəyərli soydaşlarım, əsas xəbərlərə keçirəm. Deməli yayımı kəsin. Hansı ki indi xəbərlər verəcəm, var da bitdi deyəcəm, onu kəsəcəklər, mənə atacaq. Mən də onu Facebook-da, digər 11 dənə kanalımız var və biz o boş qalmamalıdır. Dəyərli mədələrim, dəyərli soydaşlarım, şəkildə gördüyünüz villa, hələ qoy, birinci danışım. Birinci videomuz başladı. Əziz soydaşlarım, bilirsiniz ki, Ramil Usubov beynəlxalq səviyyəli mediaya da çıxıbdır. Ramil Usubov cinsi azlığın nümayəndəsidir. Amma cinsi azlığın nümayəndəsi bir neçə cürə olur. Ramil Usubov keçmiş Daxili İşlər Naziri, indi prezidentin köməkçisi. Ramil Usubov cinsi azlığın nümayəndəsidir və cinsi azlıq bir neçə cürə olur da. Biri var ki, onunla daldan kişi ilə özü dalını kişinin qabağına qoyandan sonra qabağında tərpəniş olur. Bu Ramil Usubov belələrindəndir. Ramil Usubovun o Seyidin, nə bilim, o Nizami metrosunun arxasındakı hamamın yanında vilayət Yevozu serjant olanda görmüşdü, xoşu gəlmişdi boylu pıxınlı. Ramil Usubov onunla vilayət Yevozu'dan eyni cinsli adamla cinsi əlaqəyə girə-girə bunu get-gedə böyütdü, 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 axırda gətirdi öz yerinə qədər təyin elədi. Vilayət Yevozu duz satan olub. Biraz vaxt qəssab olubdu Vilayət Eyvazov.
16 ildə general olan naziri, nazir olma adayına qədər, nazir olmağa qədər 16 ildə yetişdirilən bir nanəcib, bir namussuzdur. Sonra Vilayət Eyvazovla bu blogerlər ortaya çıxdı, bu medialar, zatlar, sağda solda bu səs çıxdı ki, hamı, sən deyim, Azərbaycan bilirmiş ki, Ramil Usubov Vilayət Eyvazovdan cinsəl əlaqəyə girir. Eyni cinsli iki adam cinsəl əlaqəyə girir. İndi gör nə eləyiblər. Bax, göstərirəm sizə. Göstərirəm sizə. Demədi deməyin. Qırmızı rəng ilə nişanlanan villa Ramil Usubovundur. Baxın, iki dənə villa göstərirəm sizə. Görüm adresini yazıblarmı bu villalar hardadır? Ehtiyac yoxdur da hazır. Hə, villalar Cəlil Məmmədquluzadə küçəsi, Cəlil Məmmədquluzadə küçəsi 108 ünvanında yerləşir. Qırmızı rənglə dairələnən, bunu mənə birbaşa Əli Nağıyevin özünün bəlkə də razılığından, bəlkə də razı, özü razı deyil, daxil ki, Əli Nağıyevin ətrafından gələn məlumatdır bu. Baxın, iki dənə general ulduzu kimi villadır. Peyçdən çəkilmiş görüntüdür. Bu görüntü Peyçdən çəkilir. Bu Cəlil Məmmədquluzadə 108-də yerləşir və bu villalar qırmızı rəng dairəyə alınan villa Ramil Usubovundur. Yaşıl dairəyə alınan villa isə kimindir? Vilayət Eyvazovundur. Hətta yeraltı və yerüstü keçid var bir-birinə. Vilayət Eyvazov, Ramil Usubov, hər ikisi ailəlidir. Biri indiki Daxili İşlər Naziri, biri keçmiş Daxili İşlər Naziri, ikisi də General Polkovnik. Hər ikisi, əzizim vətənlərim, hər ikisi ailəli olsa da, bunların hər ikisi ailəli, Vilayət Eyvazov, Ramil Usubov ailəli olsa da, bunlar eyni cinsli, yəni vilayətin də, Ramil Usubovun da uzun sözün qısası, onlar arxadan ki ilə olmayınca qadına yaxın gedə bilmirlər. Bax burada, burada ikisi də birləşirlər, cütləşirlər burada. İkisi də sevişirlər, sonra qaça-qaça gedirlər. Vilayət Aytacın yanına qaçır. Ramil Usubov da bilirsiniz ki, Nərgiz Paşayeva, Mehribanın bacısınla nikaha giribdi, ər arvaddırlar. 12 ildir. 12 il yaş fərqi olsa da, 11-12 yaş fərqi olsa da nikaha giribdi, əziz həmvətənlərim, dəyərli soydaşlarım. İndi baxın, yeraltı keçidi var. Yeraltı, bunun da, bunların da yeraltı bunkeri var, amma Ramiz Mehdi'də daha başqa cürədir. Bu böyük bir binadır. Bu sizə balaca gəlməsin, peyçdən çəkilib. Bu villanın hər birinin qiyməti 10 milyonlarlandır. Bu villaların hər birinin qiyməti 10 milyonlarlandır. Özü ikisi də eynidir ha. Baxın əzizlər, ikisi də eyni tipdədir. Eyni zabor, eyni cürə, eyni general rütbəsindən, eyni cürə. Fikir verirsinizmi əzizlər vətən? Biraz niyə boz düşür efirdə? Bilmirəm belə, mən şey eləmək pis çıxmasın. Bu nə qədər istəyirəm biraz daha aydın düşsün, amma biraz boz düşür efirdə. Peyçdən çəkilən görüntüdür. Cəlil Məmmədquluzadə 108 ünvanında yerləşir. Keçək bu bir xəbər. Keçək başqa bir xəbərimizə. Yayımı bəyənirsinizmi? Paylaşırsınızmı yayımı? Dəhşətli xəbər gəlir. Əzəm vətənlərim, dəyərli soydaşlarım. Burada indi balaca Heydər əməliyyata girir. Dəhşətli xəbər var. Onu çatdırmalıyam. Burada İlham Əliyev Azərbaycanın sirlərini, nələrini öz yeznəsi sayılan Dövlət Sərhəd Xidmətinin rəisi General Polkovnik Elçin Quliyevə İlham Əliyev necə göstəriş verərək Azərbaycanın sirlərini, məxfi əməliyyatlarımızı, məxfi hissələri, hərbi hissələrimizi, hamısını, hər şeyimizi İrana necə satıbdır? Birazdan onu deməliyəm. Fərhad Əliyevə, Fərhad Əhmədova milyarderə basqın dəhşətli bir xəbərdir. Dəhşətli bir xəbərdir bu. Heç özüm də tanış deyil idim, indi gəldi mənə. Bu xəbəri sizə çatdırmalıyam, əzəm vətənlərim. Xahiş edirəm, Ramiz Mehdiyevin yeraltı saraylarını sizə çatdırmalıyam, yeraltı sarayını. Çox dəhşətli məlumatdır bu. Çox dəhşətli məlumatdır. Və mən istəyirəm ki,
3380 nəfər var, 380-i deyək ki, götdü, cırıqdı, nə bilim, əclafdı, bəyənməyə də qorxur, onlar troldu, nə bilim, İlhamın tulalarıdır deyək. Amma və lakin, burada 3000 adama səslənirəm ki, hərəniz minimum bircə nəfər efirə dəvət edin. 5 dəqiqə vaxtımız var. Hərəniz bircə nəfər efirə dəvət edin. 5 dəqiqə vaxtımız var. 5 dəqiqəyə, mən indi burada bir xəbər var, onu çatdırıb keçirəm 5 dəqiqəyə, daha dəhşətli bir məlumat çatdıracağım sizə 5 dəqiqə ərzində. Burada büyük bir video var, yəni 5 dəqiqə vaxtımız var ha, 5 dəqiqə ərzində 4000-i keçməliyik, 5 dəqiqə ərzində 4000-i keçməliyik. Görəm indi canavarlar necə hərəkət edəcək? Deməli, Donetskdə şiddətli döyüşlər başlayıbdır, gedirdi, dünəndən bəri gedir dəhşətli döyüşlər. Belarus, bəx sözüm yarımçıq qaldı, Belarus əskəri Rusiya üçün döyüşməkdən imtina eləyib qaçıb deyə, onu necə döyürlər, onun görüntüləri çox yayılıbdır artıq. Bütün Belarus xalqını da dəhşətə gətiribdi o görüntülər, mən onu o qədər pis görüntüdür, onu yayımlaya da bilmirəm. İranda vətəndaş müharibəsi başlaya bilər və tezliklə bu ölkə İran parçalana bilər. Qərbin ən mötəbər mənbələri bu məlumatları verir əzizən vətənlərim, dəyərli soydaşlarım. Deməli, mənə zəng eləyənləri bilirsiniz ki, bloklayıram, mənə kimsə zəng etməsin. Yəni, mən bilirəm ki, yayındırmaq məqsədində müəyyən məsələlər var ki, ona görə siz bəzilərim, necə deyərlər, aranı qatmaq üçün zəng eləyir, çünki mənim izləyicilərim haçan zəng eləməsini gözəl bilirlər, haçan zəng eləmək lazımdır efirə. Deməli, keçək, xəbərlərimizə keçəkmi? Xəbərlərimizə keçəkmi, dəyərlən vətənlərim? Hazırsınız mı? Hamı paylaşdı mı? Paylaşmağına atın videonu, özləri gələcək, problem yoxdur. Özləri gələcək, problem yoxdur. Xəbərlərimi çatdırıram, ikinci xəbərim gəlir. İkinci xəbər gəlir, ikinci xəbər. Birinci xəbəri vermişdim. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, bilirsiniz ki, qoy bunu axıra saxlayaq, bu biri xəbər verək. Bu biri xəbəri çatdırır. Fərhad Əhmədov Rusiyadakı milyarder, 1,7 milyardı olan, 49-cu yer, milyarderlər siyahısında 49-cu yerdə olan milyarder, yəni Rusiya üçün deyirəm, milyarder nədən evində axtarışlar başladı? Onun bütün malikanəsində, Azərbaycanda olan malikanəsində axtarışlar başladı, əzizən vətənlərim. Bildiyiniz kimi artıq mətbuata xəbərlər mətbuatda yayılıbdır. Mətbuatda yayılıb xəbərlər ki, Fərhad Əhmədovun malikanələrində axtarışlar başlayıb. Bircə dəqiqə bu xəbəri çatdırım, hələ yenidən bircə dəqiqə, bir dəqiqə gözləyin. Buradan belə paylaşarsınız. Çünki bir də ləngimə oldu, burada bir xəbər var, onu mən sizə çatdırmalıydım. Bir dəqiqə deyələ, onu tapım hələ. Bircə dəqiqə. Yallah, ikinci xəbərimiz gəldi. Deməli, deyələ mətələm, hamı artıq Azərbaycan mediasına da yayılıb ki, Dövlət Təhlükəsizlik Xidməti o Rusiyalı milyarder Fərhad Əhmədovun Göyçədəki evində və obyektlərində axtarışlara başlayıblar. Fərhad Əhmədov 1,7 milyard pulu ilə, dollar pulu ilə Rusiyada 49-cu milyarder sayılır. Fərhad Əhmədov, mən sizə dedim ki, savaş zamanı İlham Əliyevə, yəni o hamını həraca bağlamışlar, İlham Əliyevə pul verməmişdi. Amma bununla bağlı deyil imiş, məsələ başqa məsələ imiş. Fərhad Əhmədovun niyə Göyçayda villalarına bu qədər baskın edildi, axtarışlar aparılır? Niyə? Nə üçün? Deməli, əsl məsələ belədir. Deməli, Rusiyalı milyarder Fərhad Əhmədovun malikanələrinə basqın olunubdur. Bunun əsl səbəbi nədir? Bunun əsl səbəbi Rusiya FSB-si
Yəni Rusiyanın elə bir DTX-ı, FSB-si, keçmiş KGB-si aşkar edib ki, Fərhad Əhmədov gizli yollarla Ukraynaya Azərbaycan xalqı adından 2 tır silah göndərib. Bunu da Putin FSB çatdırıb, Putin bilibdi. Ruslar düşünüblər ki, bundan İlham Əliyevin xəbəri var. Lakin Rusiyanın Təhlükəsizlik Şurasının rəhbəri Nikolay Patrushev İlhamla danışdıqdan sonra İlham Əliyev Fərhad Əhmədovun ölkəyə gəlişinə qadağa qoyubdu. Yəni İlham Əliyev deyib mənim xəbərim yoxdur. Xəbər varsa da deyib mənim xəbərim yoxdur qorxusundan. Putin bilib axı. Deyib mənim xəbərim yoxdur və Fərhad Əhmədovun ölkəyə gəlişinə qadağa qoyubdu və malikanələrinə ölkədə həbs qoyulubdu. Və İlham Əliyev bizim DTX ilə, hətta FSB-nin nümayəndələrlə malikanələrdə bir yağmalama prosesi gedir və blomlanır malikanələr. Yəqin ki, satışa çıxarılıb Putin üçün satılacaq. 2 tır silah Ukraynaya Azərbaycan adından göndərib. Dəyərli əməkdaşlarım, əcaba bir dənə tapançanı, bir dənə raqatkanı İrana hansı ölkəyə keçirmək olar mı? Ha? Olar mı? Nətər Azərbaycandan 2 dənə tır keçir? DTX-nın, nə bilim, sərhəd qoşunlarının İlham Əliyevin xəbəri yoxdur. Mən sizə deyirəm, bu Erdoğan seçimlər olacaq, ha, Erdoğan. Erdoğan indi Kemal Kılıçdaroğlu da ya başqa birisi də Erdoğana qarşı namizədliyini verəcək, ha. İlham Erdoğandan çox o birisinə pul buraxacaq. Necə ki Amerikada var idi, Trump'a Trump'dan çox Biden'a pul buraxmağa çalışırdılar. Bilmən nə qədər nail oldular buna. Əvvəllər bilirsiniz də Netanyahu Mehribanın sevgilisi idi. Netanyahu senatlarla bunların əlaqəsini yaradan adam idi. Yenə gəlib çıxıbdı. Mən o gün Netanyahu'ya səsləndim İsrailin baş nazirinə. Yəqin ki bir də belə şey olmaz. Dəyərli vətənlərim, bazlıq eləyirsən elə də it də Mehriban Əliyevanın şeyə giribdi pastelin altına. Nə olsun ki? Daha niyə görə senata, ora, bura korrupsiya əlaqələri zat başına mindirirsən? Küçədən keçən kimi baxdı. Lukashenko, Azad Rəhimov, Vardanyan, nə bilim, Sarkozi, Kemaleddin, nə bilim, cürbəcür. Nəysə. Bu bir məlumatımız idi. Bunu deməli bir dənə də xəbər gəldi. Bu dəqiqə gəldi. Ba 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 ba. İlham Əliyev də restorandadır. Baxın. Baba, mən danışıram, görürsünüz, düz general məlumatı göndərdi. General deyil, bu İlham Əliyevin yanında olan güclü bir şəxsdir. Deməli, bu məlumatı çatdırım, dalınla da bunu çatdıraram. Bu ikinci məlumat getdi kəsiləsi, indi üçüncü məlumat gəlir. Balaca Heydər artıq öz cinsi orqanını dəyişmək qərarı veribdi. Əvvəllər çox oldu belə hallar, hər dəfə bəyləri göndərdilər, özləri danışdılar. Evdə qırğın getdi. Balaca Heydərin cinsi orqanını dəyişməyə qoymadılar. Amma indi qəti qərar verib Balaca Heydər. Balaca Heydər cinsi orqanını dəyişmək üçün, yəni qadın olmaq üçün masa bıçaq altına yatacaq bu yaxın günlərdə, bəlkə də saatlarda. Mehriban Əliyeva buna etiraz etsə də, İlham Əliyev artıq Balaca Heydərin cinsiyyətini dəyişməsinə Mehriban Əliyeva razı olmasa da İlham Əliyev razı olubdu. Və oğluna icazə verib ki, cinsi orqanını dəyişdirsin. O İsraildə əməliyyat olacaq. Əməliyyatına 7 milyon dollar pul xərclənəcək. Əcaba hansı qızın donor kimi istifadə edib şeyini Balaca Heydərə taxacaqlar? O da bir maraq konusudur. Yəqin ki, qabili onu da yaymayacaq. Yəqin ki, hansısa bir nəyin bizim orqanlarımızın götürsələr də yəqin ki, elə şeyi onu da ermənilərdən alacaqlar, ermənilərdən donor tapacaqlar. Bir də ki, başlıda neçə min, 10 minlərlə erməni var. Donor çox güman ki, erməni eləyəcəklər. Çünki bunlar ancaq o tərəfin calağıdırlar. Təxminən və dalıdır bu ya, bu xəbərin dalıdır ki, və təxminən bir saat bundan qabaq, indi biz neçədir saat? Avropada saat 20.07-dir, Azərbaycanda 21, 22, 23.07-dir, eləmi?
Təxminən bir saat bundan qabaq, ayın 18-i 22-də saat 22-də, yəni başqa vaxt videoya baxan insan bilsin hansı tarixdən gedir söhbət. Ayın 18-i noyabr saat 22:00-da İlham Əliyev oğlu Heydər Əliyev və Leyla Əliyeva ilə birlikdə Bakının Bayıl qəsəbəsindəki Günaydın restoranında oğlunun əməliyyata qərar verməyini qeyd edirlər. Bu dəqiqələrdə, bu dəqiqə yiyib içirlər, oğlu qadın olacaq. Təxminən bir saat olar ki, insanlar İlham Əliyevin bu yeməyinə görə, bir saat olar ki, insanlar İlham Əliyevin bu yeməyinə görə tıxacda bir saat qalıblar. Nə marşrut, nə təcili tibbi yardım maşınları belə buraxılmır. İnsanlar da söyür, artıq beziblər. Hətta polislərin bəziləri də sürücülərə bildiriblər ki, bezmişik bu İlham Əliyevin əlindən. Tıxac hal-hazırda davam edir. İlham Əliyev restorandadır, ailəsini başına yığıbdır. İlk dəfə, yəni daha doğrusu son dəfə balaca küçük Heydərin bir sallanan, iki tullananı üstündə yeyib içirlər. Və millət də tıxacda qalıb, çox güman ki, Bayıl istiqamətində tıxacı düşənlər, tıxacı bilənlər məni izləyirsə, burada da yazsın ki, qabil düz deyil, ya səhv deyil. Və dəyərlən vətənlərin, İlham Əliyevin bu ailəsinlə, yəni bir sallanan, iki tullanan, yoxsa iki sallanan, bir tullanan üstündə balaca Heydərin sonuncu dəfə İlham Əliyev yemək yiyir, artıq balaca Heydər belə kişi libasında görsəniz də, həmişəki kimi görsəniz də, hətta saqqal da buraxsa da, nə olsun, Bayram Nurunun da saqqalı var, Tolikin də saqqalı var, nə olsun ki. Balaca Heydər artıq, yəni iki sallananı bir tullanan olmayacaq, o artıq qadın olacaq. Mən məsləhət bilirəm, düz eləyirlər. Mən də qərar verdim, İlham Əliyev. Mən də qərar verdim ki, balaca Heydərin cinsiyyəti dəyişməlidir. Çünki bu xalq onun üstündə işləməlidir. Qeyrətdə olanlar, o niyamədinlər var, ha? Salmısınız əzaminlər, Tofiq ya, nə başını oynatmışsınız ha? Qabil kimi oğlanları, mirzəlləri necə doğratdırmışsa. Bu biz balaca Heydərin üstündə işləyərik. İşləyərik. Vəssalam, qutardı, getdi. Bundan başqa dəhşətli bir xəbər gəlir. 4000-ə çatırıq artıq. Dəhşətli bir xəbər gəlir. Dəhşətli. İran. İran mövzusunda mən sizə xəbər verdim axı bəyəxları. İrana satırdı İlham Əliyev. İlham Əliyev İrana satıb bütün sirrimizi. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, bu mənim ikinci yoxsa üçüncü xəbərimizdir də, üçüncü xəbərimiz. Üçüncü xəbəri verirəm, bütün auditoriya, bütün mediada paylaşarsınız. İranla vəziyyətin gərginliyini görən, deməli dəyərli vətənlərim, İranla vəziyyətin gərginliyini görən İlham Əliyev Türkiyəni İrana satırdı. İrandan qorxaraq İlham Əliyev Türkiyəni, Erdoğanı İrana satırdı. Bu arvadını satan, qumara qoyan. Ev ailəsinə sahib çıxamayan, əlbəttə, hər kəsi satar. Görürsünüz, bir balaca şoppana hadisə olan kimi Rusiyanda satmağa hazırdır. Görürsünüz, Avropa parlamentinin başında duran çıxıb deyir ki, sən bizim yanımıza gələndə Putini pis günə qoyursan, Putinin dalından danışırsan. Gedirsən Putinin yanında oturub, bizim dalımızcaq ona danışırsan. Sən nətəri insansan, hə? Bunu mən demirəm, Avropa parlamentin başında duran deyil. Necə, gəlin bu. İranla vəziyyətin gərginliyini görən İlham Əliyev Türkiyəni İrana satdı, Erdoğanı İrana satdı. Belə ki, İlham Əliyev Devlet Sərhəd Xidmətinin rəhbəri Elçin, General Polkovnik Elçin Quliyevlə danışıb. Bilirsiniz də, o da Fəxriyə Xələfovanın qeyri-qanunu xoruzu sayılır. İlham Əliyevin Elçin Quliyev yeznəsi sayılır. Deməli, Elçin Quliyev İlham Əliyev təlimatlandırıb, göstəriş verib, bildirib ki, sənin İranla əlaqələrin genişdir.
Sən danış, bilirsiniz de Elçin Quliyev İranın en kod gedən Sərhəd Qoşunları Komandanı generalıyla siğə bağlayıb, siğə. Siz elə bilirsiniz siğə bağlayıb, təkcə yatağa girirlər. Siğə bağlayıb, başqa cürə də şeylər eləyirlər. Sən danış deyir İran, danış İranla. De ki, prezident İranın istədiklərinin hamısına İlham Əliyev razıdır. Sadəcə məcbur qaldığı üçün Türkiyə ilə ayaqlıq edir. Yəni Türkiyə ilə ayaqlıq edir. Türkiyənin yəni yanında yer alır da belə deyək. Elçin Quliyev İlham Əliyevin İlham Əliyev tapşırıb ki, Türkiyənin bir qrup ordu heyəti harda qalır? Harada qərargah qruplar? Azərbaycanda Türkiyənin ordusu, texnikası, bayraqları, nəyi varsa hamısını İran rəhbərliyi ilə danışıb İran rəhbərliyinə bildirməyini İlham Əliyev DSX rəisi Elçin Quliyevə tapşırıb. Əlbəttə ki, İrandan 2000 nəfərlik bir dəstə də gəlir. Xüsusi təyinatlar gəlməlidir 10 gün ərzində. Bəlkə də gəlib çatıbdır. Onlar indi əlbəttə gəlibsə, onların bir ay qabaqdan yeri hazırdır. Neçə ay qabaqdan harada qalacaqlar. Hamısını İlham Əliyevin əmrinlə, göstərişinlə Elçin Quliyev İrana satıbdır. Bundan başqa, İranın könlünü almaq üçün, İrandan qorxaraq, bütün NASOS'un bazasından tutmuş, harada, Angarlarda təyyarələrimiz, texnikalarımız, bayraqdarlarımız, harada nəyimiz varsa, hamısını, koordinatlarını İlham Əliyev özü deyib və Dövlət Sərhəd Xidmətinin rəhbəri onu İrana satıbdır. Yəni, deyib, mənim sənlə problemim yoxdur. İndi az TV-lər zadlar danışır, güya İlham da Təbriz alacaq. Amerika, o boyda güclü devlətlər İranı hələ yıxamayıb. İndi-indi Çindən dağıdırlar və yıxacaqlar, söz yox. Bu bizim az TV zad, acından ölən əskərimiz. Nə danışırlar bunlar? İlham Əliyevdən olsa İlham Əliyev Zəngəzuru da alıb. İrana da bayraq sancı. Deyiləmədən əlim, İran barədə xəbərimizi verdik, hər şeyimizi satdılar. Bu, yəqin bu tərəfin kəsib bu məlumat aydındır. Keçək başqa xəbərə, başqa bir dəhşətli xəbərə. Bilirsiniz ki, Ameyanın prezidenti deyirlər, Ramiz Mehdiyev idi. Ramiz Mehdiyevin Ameyanın prezidenti yalanla didərzə yazmışam. Gördünüz, İlham Əliyev onun təsdiqini zəfə etmədi, o Ameyan prezidenti olaraq qaldı. Və daxili əmirdən İlham Əliyev onu gətirdi, xüsusi təhlükəsizliyin rəhbəri vəzifəsinə, xüsusi dövlət təhlükəsizliyinin rəhbəri vəzifəsinə gətirdi, Ramiz Mehdiyevi çıxartdı, ora çıxartdı. Deməli, ölkəni bu dəqiqə idarə edən güc strukturu, o dövlətçilik deyirik, ya da o dövlətsizçilik deyirik, onu nə varsa idarə eləyən ya idarəsizçiliyi eləyən Ramiz Mehdiyevdir. İlham Əliyev ona dayı deyə, əmi deyə müraciət eləyir və onun qabağında İlham Əliyev udquna-udquna danışır. Yəni, çox çəkinir onunla. Ramiz Mehdiyevdən danışacağım və sizə villa göstərəcəm. Villa. Dəyərlə vətənlərim, hələ ki bunu göstərirəm. Baxın, hələ ki bu dairəyə alınan yerə yaxşı baxın. Birazdan adresini deyəcəm, hər şeyini deyəcəm. Bax, bu dairəyə alınan villalara görürsünüz. Yaxşı-yaxşı baxın. Gördünüz mü? Bax, hovuzu var, vertolyot plaşatqası var, düşmə yeri, nə bilim, nəyi var. Ayrı-ayrı var bu fikir ya. Görürsünüz də dəyərlənmədim. Necə hər birinin qiyməti 10 milyonlarla dollar olan villalardır. Ramiz Mehdiyevə məxsusdur bunlar. İndi villaya belə baxırsınız. Əsas məsələ villanın altında, 6 mərtəbəli villada altındadır. Altında nə var bunun? Onu niyə belə alıbdır, niyə belə dairəyə almışıq? Bax, o niyə 2 dənə villa böyür-böyürədir? Bunun altında nə var? İndi gəlin, mən sizə dəhşət çatdırım, dəhşət. Dəhşət çatdıracağım. Ramiz Mehdiyevin yeraltı sarayı, yeraltı laboratoriyaları. Bu isə həmin məkanda Ramiz Mehdiyevin sarayıdır, dəyərlən vətənlərim. Ramiz Mehdiyevin sarayıdır. Saray 6 mərtəbədən ibarətdir. 3 mərtəbəsi yerin altında, 3 mərtəbəsi yerin üstündə. Yerin altındakı ən aşağı 3-cü mərtəbə Ramiz Mehdiyev üçün xüsusi önəm daşıyır. Burada Ramiz Mehdiyev öz sağlamlığı naminə
Suriyadan, Əfqanistandan, İraqdan və Azərbaycandan hamilə qadınları bura gətizdirir. Onları orada kimlər hamilədirsə, ora gətizdirir, orada doğuzdurur. Hamilə qadınların çift toxumlarını götürür. Yəni, Azərbaycanda İlham Əliyev ailəsinə məxsus mərkəzi klinika və digər klinikalarda da yenicə doğan qadınları, ambulansla gətirirlər, həmən o camad arvadını qoyub doğuzdurur mərkəzi klinikada. O boyda da pul ödəyir. Buraxmırlar da bir gün, iki gün. Doğan kimi sanitar maşın dal qapıdan aparır, düz gətirir, o villaya girir. Ya sanitarsız maşın, sanitar maşın deyil, adi maşın girir, o qadını götürür, gətirir həmən bu villanın 3-cü, 6-cı ən dərin mərtəbəsinə. Onun cift toxumları götürülür. Həmin təzə doğan qadının doğan ya doğmaq istəyən, ya doğacaq da bu gecə doğacaq. Bu gecə doğacaq, ya sabah doğacaq, ya da doğubdur. Onların cift toxumlarını götürür. Hətta Suriyadan, Əfqanistandan, İraqdan hamilə qadınlar bura gətirilir, orada doğuş etdirilir. Hamilə qadınlardan cift toxumları götürüb Ramiz Mehdiyevə köçürürlər. Bu tip üsulu insanı canavarlaşdırır və daha da sağlam qan dövranı insanda yaratmağa başlayır. İnsan 90 yaşı var, belə gümrah gəzir. Gümrah. Deyirləmədəm o. Görürsüz də 90 yaşında, 87 yaşı var, 86 yaşı var. Belə gəzir, bax, belə. O ona görədir, bax. Deməli, Ramiz Mehdiyev cift toxumları götürüb Ramiz Mehdiyevə köçürürlər. Bu üsulla cift nə isə onu indi həkimlər bilər. Çox gözəl olardı bir həkim qoşaq. İndi çalışacağım bir həkim qoşam elə bu dəqiqə. Onun açıqlamasını versin. Ramiz Mehdiyevə köçürürlər. Həmin qadınları və uşaqları İkinci mərtəbədə xüsusi laboratoriya şəraitində öldürürlər, sonra da onları yandırıb külə döndərirlər. Azərbaycanlı olan qadınları isə bayıldıb gətirirlər, onları öldürmürlər, qaytarıb panis yaparlar. Deməli, hamilə qadınları Azərbaycanlıdırsa, ehtiyac varsa Azərbaycanlıdırsa, sağlam qadınlarda qanun yoxdur, həkim doğacaq, o bilirlər ki, sağlamdır. Sağlam Azərbaycanlı qadınıdırsa, bayıltmış vəziyyətdə gətirirlər, iynə vururlar, yatır adam. Gətirirlər, salırlar ora üçüncü, lap aşağı mərtəbəyə, üçüncü mərtəbəyə. Orada cift toxumlarını götürürlər, sonra qaytarıb aparırlar, banisiyə qoyurlar. Amma Suriyadan, İraqdan, Əfqanistandan gətirilən qadınlar isə onların cift toxumlarını götürürlər, cift toxumlar. Onları ikinci mərtəbədə xüsusi laboratoriya şəraitində öldürürlər. Sonra onları yandırıb, yandırma maşını var. Balaca, o siz yekəsini görmüşsünüz də o yandırma maşını. Onun balacası var. Adamı yandırırlar, bir quruşqaca kül eləyir, bir-birə kül eləyir. O qədər güclü yandırırlar. Bir qab kül eləyir, külə döndərirlər. İkinci mərtəbədə yandırırlar, külə döndərirlər. İndi bilmirəm, indi ikinci mərtəbədə öldürürlər. Amma çöldəki, o maşın çöldə yandırır mı, ya başqa bir dam mı var, orada mı yandırır, orasını deyəmərəm, yazmayıblar. Deməli, bu mərtəbədə Ramiz Mehdiyev üçün xüsusi əməliyyatxana, tibb avadanlıqları, hər bir şey yerləşdirilib. Hər bir şey var. Hər bir şey orada var. Yerləşdirilib. Həmin malikanələr polis dəstəsi mühafizə edir. Həmin malikanələri, laboratoriyaları, hər şeyi polis dəstələri mühafizə edir. Onlar özləri də baş verən proseslərdən xəbərsizdir. Bu villalarda duran polislər, indi adresini qocaya yazdı bubun. Abəy, bu Ramizin villasının adresini bilmirəm, yazırsam, mən xəbəri oxuya gəlirəm. Yazmamışsınızsa yazma villaların adreslərini. Deməli, dəyərləmətən bir dəqiqə, mən indi bu villaların adreslərini sizə deyəcəyəm. Deməli, Ramiz Mehdiyevin bu villaları çox dəhşətli xəbərlərdir. Hələ dalı davalıdır, baxaq. Deməli, dəyərli vətənlərim, bu villalardan gedir söhbət, indi adreslərində deyəcəm, bax, bu görürsünüz də iki dənə villa, bax, bu Ramiz Ramizindir.
Özü də bir nə əcəb bir məsələ varsa bilmirəm. Ramiz Mehdi'də bir şey var da, ümumiyyətlə Rusiyada belə bir şey var. Ruslar heç vaxtı qanadlı raketləri, iri raketləri və yaxud hücuma keçən təyyarələri heç vaxtı tək göndərməzlər, ya 3-3 göndərməzlər. %99% raket atırlar 2-2. Təyyarə vurmağa hücuma keçir 2-2. Vertolyot hücuma keçir 2-2. Gəmi keçir 2 dənə böyük gəmi. Yəni bu belə belədir. Dəyərli vətənlərin bircə dəqiqə yazmışam da məlumatın başına bax. Abəy mən o məlumatı Cəlil Məmmədquluzadə 108 ünvanını mən o vilayət Eyvaz olan şeyin villasına dedim. O adresləri səhv mi salmışam? Üzr istəyirəm. Əzəmədim. Düzdür. Adres budur. Adres eyni adresdir. Vilayət Eyvazovunda villaları burdadır. Deməli. Bax bu villalar göstərdim ha sizə. Cəlil Məmmədquluzadədə. Bax bu villalar göstərdim ha. Cəlil Məmmədquluzadə 108-də. 108-də. Bax mənə yazdılar ki, həmən o villalar harda adresi yerləşirsə, onlar da onun yaxınındadır. Yəni yaxınındadır. Problem yoxdur. Burada belə də yazıblar. Qoy yazdığı kimi oxuyum. Sizə yazdığı kimi oxuyum. Məlumata bax, həmin malikanələ vilayətlə Ramil Usubovla, vilayət Eyvazovun evinin yanındadır. Yəni adres eynidir. Deməli, dəyərli vətənlərin baxaq bu məlumatın qalan hissəsinə. Çox dəhşətlidir. Polis dəstələri mühafizə edir bu villaları. Polislər özləri də içəridə gedən prosesdən xəbərsizdirlər. Sadəcə mühafizə üçün küçədən növbəli şəkildə mühafizə üçün küçədə növbəli şəkildə polislər qoruyur. Yəni əlbəttə ki villada həmən o göstərdiyimiz villada birinci mərtəbəsində də yəni yerin altında 3 mərtəbə var idi. Birinci mərtəbədə eyş işlət məclisidir. Ramiz Mehdiyevdə də belə bir hobbi var ki Bakirə qızları, yəni öz əlinlə, başqa yoldan, yəni cinsi orqanına yox, başqa yoldan Bakirə qızlarının Bakirəliyini pozur. Hətta Bakirəliyi pozulanda oradan gələn qanı yalayır. Oradan gələn qanı yalayır və bunu özü üçün çox böyük hobbi seçibdir, əzizən vətən, çox böyük. Hobbisidir. Bakirə qızları indi badımcanla, xiyarla, barmağınla nə iləsə kustar üsulla Bakirə qızın Bakirəlini pozur Ramiz Mehdi. Sonra oradan nə qədər olmasa bir neçə biraz oradan gələn qanı başlayır ilə ordaca yalamağa. Manyaqdılar bunlar. Manyaqdılar bunlar. Bakirə qızlar da Azərbaycanlıdırsa öldürtdürür, yandırtdırıb külünü tökür, bastırır, nağarır. Amma Bakirə qızlar əcnəbidirsə onları da öldürtdürür. Amma orqanlarını mütləq və mütləq xarici ölkədən, Rusiyadan əsasən də gəlib orqanlarını aparırlar. Deməli, bu xəbəri də dedim, əzizim vətənlərim, dəyərli soydaşlarım. Artıq bugün... Bu xəbər dedim. Bugün Kamran Əliyevin ad günüdür. Kamran Əliyevin baş prokurorun ad günüdür. Yəqin Elşad bəyin xəbəri yoxdur. Yəqin canım gözüm ay Elşad bəy. Elşad bəyin xəbəri yoxdur. Bu cırığın balasını, bu ölüsünün coruna çiş elədiyinizi, bu ölənlərin ruhunu, bunun ölənlərin ruhuna saplayasınız. Bu əclafın balası, bu evində fahişə saxlayan, Kamran Əliyevdir və bunun bugün ad günüdür. 57 yaşı tamam olubdur. Gəlin bunun 57 yaşını Elşad bəy təbrik eləsin, sonra da mən təbrik eləyim və başqa işimizlə məşğul olaq. Eyni zamanda zəhləri də qəbul eləyəcəm də bilirsiniz. Ay Elşad bəy, canım gözüm Elşad bəy, harada qaldın? Ay ki, Kamranın ad günüdür, sən harada qaldın? Ay ki, harada qaldın sən, Kamranın ad günüdür? Dəyərlən vətənlərim, Elşad bəy ola bilər ya video çəkirmi, ya nəsə başı qarışıqdır mı, bilmirəm. Deməli, bir dənə qobra yazın.
Ha, deməli. Keçək indi başqa xəbərlərimizə, sağdan, soldan ilişdirək bunlara. Necə məsləhətdir? 3604 nəfər məni izləyir, amma qabili bəyənməyə ürək istər. Ürək istər, ürək. Qabili bəyənməyə ürək istər, ürək, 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 ürək. Elşad bəy, indi görək götürür mü telefonu, Niyad boy verir. Elşad bəy, salam, necəsiniz? Niyad boy verir. TikTok'da Məhəmmədə baxıram. Ha, nəsə adı boy verdin elə bil zəncirləndə. Abi, sənin xəbərin var mı? Bugün Kamran Əliyevin ad günüdür, 57 yaş tamam olur. Kamran Əliyevin əlinə verim 57 dəfə. Hə, indi başda onu təbrik elə 1-2 dəqiqə. Mən də bir nəfəs alım, gəlim dalınla mən təbrik edeyim. Bugün ad günüdür. Bu saat yiyib içməkdir qızlarla. Buyur. Ver Əliyev, ver Əliyev. Buyur. Əlinə verim Kamran Əliyev. Buyur, buyur. Məni Kamran Əliyev azad. Ayrılmayın gəlin. Başı yox, başı prokurordur. Gözüylə görən oğraşdı, evində fahişə saxlayandı. O götün oğlu göt şəxsən mənə iki dəfə qəbul eləyib. İki dəfə. İkisində də məni haqlı sayıb arvadı fahişə. Barmağıdan əmələ gələn. Onlar prokurordur, prokuror adı ona yaraşmır. Ölkədə nə prokuror var, nə məhkəmə var. Məhkəmə arvadı fahişə rabizini sayıb. Nə Azərbaycanda polis var. Bunlar hamısı qəhbə saxlayanlardır. Nə prokuror? Prokuror böyük bir şeydir, vəzifədir. Prokuror, dövlət idamçısı, cinayətkarı tutmalıdır. Barmağdan əmələ gələn arvadı fahişə Kamran Əliyev 57 yaşı var. Bugün sabah şeyimə çəsib gedəcək göt oğlu göt. Son yada salan olmayacaq. Oğraş kimi, fahişə kimi düşəcək tarixə. Prokuror bilirsiniz kim idi? Allah rəhmət eləsin, İsmət Qayıbov. İsmət Qayıbov prokuroruydu. Və burada çatda da yəqin ki yazacaqlar. Allah rəhmət eləsin. Çünki kişi oğlu kişi idi, prokuror elə olan. Bu prokuror deyir ki, bu Mehriban bulağından su içən oğraşın biridir. Gözü ilə görən oğraş. Hansı ki Sahil Babayevin arvadını şaqqıldadır. Mən həmişə nə deyirdim? Bu onun arvadını, o onun arvadını. Fahişə bir hakimiyyətin əlində qalmışım. Çünki İlham Əliyev də fahişədir. Mehriban da fahişədir. Və bu fahişə ailənin sonunu gətirəcəyir. Oğraş oğlu Oğraş Kamran Əliyev. Arvadı fahişə Kamran Əliyev. Yadıva sal, mənəm Elşad, Qazaqlı Elşad. Göt oğlu göt. Yanında üç tane prokuror məsul qəbul elədin, haqlı saydın. Sənin namusuna soxsunlar. Götün oğlu göt. Bən niyə səsin çıxmadı? Bugünə kimi sənə o vəsfiyi otuzduran İlhamdır, Mehribandır, sən krişalıq eləyən Arif Paşayevdir. Askolarda gəzdirəm, ay arvadı fahişə. Bən deyirsən, sosial şəbəkələri izləyirik. Facebook'da zatda kimlə şikayət yazır, yazmır. Götün oğlu göt. Facebook'uma da girib baxırsınız. YouTube kanalıma da. Ən çox baxılan kanal haqsızlığa susmadı. Burada da baxırsan. Ay oğraş. Dən kimlərini gözü ilə görən oğraş deyirlər. Baş prokuror yoxsan, prokurorluğa ləkəsən. Kamran Əliyev, sən oğraşsan. Vilayət Eyvazov, sən polis orqanlarından ləkəsən. Arvadın fahişədir. Nə bilim, DTX Naziri Əli Nağıyev, sənin arvadın fahişədir, sən dövlət təhlükəsizliyi naziri görsən, sən komersantsan. İlham Əliyev onu sizə hamı bilirdi, arvadın fahişədir. Likaşenko ona buna, mehribanın vermədiyi adam da alayım. Ki balıq başdan ilənir, öpürəm, bağırıram, öpürəm. Sənə videomu kəsib qoymuşam, qalibə, adam baxdı. Bir dəqiqəlik. Necə? Bir dəqiqəlik, göndərəm, bir dəqiqəlik, onu göstər. Bir dəqiqəlik. Nə qədər adam baxır? Kimin, indi qoymuşam. Hə, bir dəqiqə 2000 adam. Sağ olun. Əzəm vətənim, dəyərli soydaşlarım, Yaşad bəy idi. Deməli, zəngləriniz edə bilərsiniz, adminlər zəngləriniz edin. Yenə xəbərlərindən çatdıracağam sizə. Zəngləri edə bilərsiniz, xəbərlərindən də yenə sağdan soldan çatdıracağam. Deməli, NATO ölkələri artıq qərar verildi Ukrayna ilə bircə silah istehsal edəcək. Zaman keçdikcə daha dəhşətli hadisələrin şahidi olacağıq. İran şəhərlərində küçə döyüşləri başlayıb. Əzizən vətənlərim, artıq bir neçə gündür və bu gündə 5-ci gündür, cümə günüydü, daha da qızışdı. İran şəhərlərində küçələrində artıq əvvəl tək-tək yerlərdə silahdan istifadə edirdisə üsyançılar, indi daha çox şəkildə üsyançılar silahdan istifadə edirlər. Artıq Qərb mətbuatı yayımlayır ki,
İran dağılacaq. Alo, qazimiz qoşuldu. Alo. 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 Qazinin xanımıdır da, səhv eləmək. Alo. Buyurun, buyurun, buyurun. Canlı yayında, salam nəlik. Sağ olun, var olun, buyurun. Bizim vəziyyətimiz çox pis vəziyyətidir, Qabil müəllim. Çox acınacaqlı vəziyyətdir. Özüm də bu dəqiqə hal-hazırda mitingdəyəm. Bizim vəzifədə olan şəxslər, o insanlar, havaydan pul qatıb ciblərinə qoyan insanlar, bu kəsiblərdən nəzərə alsınlar. Öyle vaziyete salıblar ki, gazi gidip işleye bilmir, pul kazana bilmir, evin pulunu verə bilmir, eve fraudluk ala bilmir. Gidip kimdense dilenir, çörek pul verir, gelir ve çörek alır. Bircə dəqiqə, özür istəyirəm, bir dəqiqə xəttə gözləyin. Əziz həmvətənlərim, dediyimin subutuna baxın. Fuad Qəhrəmanlı da paylaşıb, baxın baba, Fuad Qəhrəmanlı da paylaşıb, görürsünüz. Baxın baba, baxın, nə paylaşıb mən yazacağım. Dediyimin subutu, baxın, Fuad Qəhrəmanlı da paylaşıb, baxın. Bakıdakı tıxaca baxın, indi görək Fuad Qəhrəmanlı nə yazdı. Bakıdakı tıxaca baxın, ay millət, baxın. İndi baxın, Fuad Qəhrəmanlı nə yazdı. Acı gerçəkliyimizdir. Zaten 53 ildir çox milyonluq bir xalq harın bir ailənin kaprizlərinə qurban gedir, qurban verilir. İlham Əliyev restoranda şam yeməyi yeməsi zülmünü çəkən vətəndaşlar bir saatdan artıqdır Bayıl dairəsində üzü az neft dairəsinə bütün yollar bağlıdır. Hətta avtobusları, tibbi maşınlarını da buraxmırlar. Təcili tibbi yardım maşınları da buraxılmır. Polisə yaxınlaşıb soruşdum ki, niyə bağlamısınız? Dedi ki, ölkə başçısı Bayıl ərazisində yerləşən restoranda axşam yeməyi yeyir ailəsindən bir yerdə. Görürsünüzmü? Mən deyəndə ki, balaca Heydər əməliyyata girir. Qadın cinsi orqanı taxacaq özünə. Onun qeyd eləyirlər, inanmırdınız. Gördünüz mü əzizim vətənlərim? Mənə yalan məlumat gəlməz. Alo, buyurun, efirdəsiniz. Buyurun, davam edin. Alo. Davam edin, buyurun. Bir daha yenə axşamınız qeyir. Bu Azərbaycanda heç internet düzəməli işləmir. Bu dövlət məmurları hara baxır? Kəsib heç olmasa internetdə istifadə edir ki, bir qohumunla, qardaşından danışa bilsin. Dövlət məmurları havaydan pul gəlməklə elə deyil. Axırı onu qusacaqsınız. Ay Azərbaycan xalqı, ay millət, nə vaxta kimi yatacaq, mən tək tanı mən oran mitingə necə gedim? Gücü qüvvətə vermişsiniz polislərə. Mən əsəbləşirəm, mən ona baxa bilmirəm. Qadınları, uşaqları, kişilər, başınlara. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, qazinin yoldaşı danışır. Xahiş edirəm, İranda İranın dini liderinin, İranda Xamineyinin evini yandırdılar. İranda Xamineyinin evini yandırdılar. İndi birazdan göstereceğim. İnşallah prezidentin evini yandıracaklar. Elə prezident, o İranda, İranda dini lider prezidentdən üstündür. Onun evini yandırdılar. İndi göstereceğim. Sizler dayanmadan beğenin, paylaşın, ayrılmayın efirden. Buyurun. Bütün Azərbaycan xalqı, bütün bloggerlər, bütün dövlət məmurları mənim səsim eşidir. Axı bir gündə sizi yandıracaqlar. Bu Azərbaycan xalqı yatır, amma birdən qalxacaq, pis də qalxacaq. Sizin diri-diri sizi gözünüz baxa-baxa yandıracaq sizə. Bəs sürün, dəqay, nə qədər bu qədər zülüm çəkmək olar? Nə qədər belə yaşamaq olar? Nə qədər mən kvartrans qalmalıyam, kiraya qalmalıyam? Nə qədər mən 180 mal pensiyayla mən hazır birini edeyim? Kredit verim, yoxsa evin bulun verim, yoxsa həkimə gedim, maliciyə gedim. Hazır birini edeyim. Canvada pensiya artacaq, 200 maat olacaq və yaxud da 300 maat olacaq. Ay sizin gözünüzdə kör olsun sizin gözləriniz. Allah sizin bəlanızı versin. 300 maatla mən necə dolanım xəstədə? Kiraya nə vaxtacaq mən qalmalıyam?
Mən ev istəyirəm, yaşamaq ev istəyirəm. Çörək istəyirəm, yemək istəyirəm, yaxşı yemək istəyirəm. Siz kebab yiyəndə anda biz quru çörək yiyirik. Sof yiyirik. Niyə? Niyə görə? Bloger toyuqlarından yiyirik. Şirdirmiş toyuqlarında qanı qiymətinədir. Qatay süründə bak, nə vaxtacan belə olmalıdır. A, bir dəfə elə yığışım da. Xarici maşında oturub gəzməklə dörü. McDonald'slarda hansısa bir xanımı, fərqi yoxdur kimliyini nasıl olmayaraq, gətirib osuzdurub, havayı dizirmək dörü. 100 manatlarla, 200 manatlarla pullar xərcləyirsin. O pullar onu o xanımlara yox. Kəsib ailələrə xərcləyin. Allah sizin belanızı pisdirəcək. Az qalıb onsuz da. Sizi diri-diri yattığınız yere diri-diri sizi yandıracak bu Azerbaycan halkı. Benim sözüm de... Çok sağ ol. Çok sağ ol. Ben de yine de diyeceğim. Size kurban olacağım. Ben size inanırım. Bütün bloggerlere inanırım ki inşallah tezgide az bir müddet kalıp tezgide müzesinin her bir şey berfa olunacak. İnşallah. Yavaş yavaş. İnşallah. Ama şahsen mən öz gözümün şahidi olmaq istəyirəm ki, İlham Əliyev itlər ağacından asmaq lazımdır. Onu diri-diri xalqın qarşısında yandırmaq lazımdır. Sağ olun, var olun. Mən xalımın demirəm. Çox sağ olun. Allah sizi var eləsin. Sağ olun. Sağ olun. Sağ olun. Qazinin yoldaşı deyir, İlham Əliyevi diri-diri yandırmaq lazımdır. Qazinin yoldaşıdır. Əzəmədəm, artıq Avropada bilirsiniz ki, 28 SSR-nin parçalanması, orada yaranan 28 devlət toplantı edirlər. Artıq 15 Rusiyadan 15 respublikanın artıq yaranması təsdiqləndi. Demək olar ki, 28 olacaq, bunun sayı qalxacaq. Bundan başqa bəzi xəbərlər verim sizə. Baxın, İsveçrədə İrşad bəy paylaşıb, İsveçrədə şəlaliyə baxın. Mənzəriyə baxın, gözəlliyə baxın İsveçrədə, şəlaliyə baxın. Əcəba o şəlaliyə də İsveçrədə pulundan mı buraxırlar? Ay, hay, hay. Azərbaycanda belə yerə, hər yerə pulundan buraxırlar. İsveçrədə isə pulsuzdur. Pulsuzdur, pulsuz. Hələ yolların qırağına aynı oyun zadı da qoyurlar pulsuz. Gəlib bax, o gözəlliyə baxın, dağlara baxın, dağlara, gözəlliyə baxın, şəlaləyə baxın. Görün, əzizən vətənlərim, Azərbaycanda şəlaləni qoyurlar və şəlalənin yanına getmək üçün pul alırlar, əzizən vətənlərim, özdə çox miqdarda. Artıq şuar dəyişdi, Kürt, Bəlluç, Azəri, bərabər, azad. Bakı. Baxa. Kürt, Bəlluç, Azəri, azadi, bərabəri. Azadi, bərabəri. Yəni, bərabər azad olaq, azadi bərabəri. Ukrayna Silahlı Qüvvələri 200-dən artıq yaşayış məntəqəsini azad edib. Çox güclü şəkildə Ukrayna Silahlı Qüvvələri irəli gedir. Eşq olsun Ukrayna Silahlı Qüvvələrinə, əzizən vətənlərim, dəyərli soydaşlarım. Əli Kərimli bir balaca şey paylaşıb bizə dəqiqə bu dayını qoşum efirə. Alo, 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 alo. Əleyküm əsalam, canlı yayındasın, buyurun. Mən də heç tanım, mənim əlimə, məni söyürsən, mən də heç tanımıram. Tanımaq da istəmirəm o elə şərəfsizdən. Onun var yoxunu istəyim, onun körpəsini istəyim, onun belə doğanın ağzını istəyim, belə hər şeyini var yoxunu istəyim, belə hər şeyini qoyunma ortaya. Pidara doğu, pidara. Nə maskudu yaşayıram, çəkdim səni doğanın ağzını, səni var yoxdur, səni körpəmi istəyim mən. Qabrımızı döymüşəm, indi mən söylürəm səni. Abəy, boş ver. Abəy, elə şey əsəbləşmə. Çok kaçıyor bile, tabu bile, tadı şeyler pakostum, ne gibi yomadı.
Abi biz ilerlerine cevap versek. Senin işine cumhur yok mu sikim, senin anamı sikim, senin körpeni mi sikim, her şey motorun sikim, senlerin ağzını sikim ben. Abi sen canın böyle şeylerin başını bırak yani aydın mesele değil. İt yürer çarvan keçer. İt yürer. Ben hiç bilmirəm kim. Sen bunu adam eləsin. Sen bunu çektin. Ben bunu hamısını istəyirəm ben baxıram. Başına bu. Baştan ne sav adam oldu. O şalanır gibi kaçtı. Derdi çiftirdi derdi. O çay serinin ömür kapı. Serinin yapıştı o başı denliğe. Çayır dişti. Ben bunu özüm görürüm. Ben onu özüm görmüşüm dediydi de. Abi. Serinin yapışmıştı. Emirdi çay serinin. Sen haberin var mı ki? Sen haberin var mı ki? Bu dəqiqə Azerbaycan'da halkın büyük bir hissəsinə, en büyük hissəsinə çörək veren Əli Kərimli olduğunu bilirsən. Əli Kərimliyə görə. Əli, yo, gör nə deyirəm ben. Gör nə deyirəm. Onu demir. Onu demirəm. Deyirəm. Deyirəm Əli Kərimliyə görə. Əli Kərimliyə görə nə qədər trollar, nə qədər necə deyim o sürtkülər çörək yiyir. O mənə görə də çörək yesinlər də başımda. Aydın ama Azerbaycan halkı Azerbaycan. Abi sana da onu bir tane senin çocuğundan bu adam ona adam oldu. Senin bak abi Allah'ın olsun ne bizim de aşanan insana senin çocuğundan bu insanı tanıdılar. Hadi çoğunu adam eledi. Sen bu kabağa. Senin var yok mu istimalı şefkalı bile göçlere. Her neyse işte. Abi Mirzeli Bey oldu. Əsəbləşmə. Əsəbləşmə. Sağ ol. Var o. Əsəbləşmə. Oldu. Çox sağ ol. Sağ ol. Sağ ol. Əzəmədə bir Məhəmməd Bey'den çıxdıq efirə. Yadızdadırsa dünən İdiya Sırağa günü danışdı. Bir neçə hakimiyyət səhifələri də mənə hədəf aldı ki, Qabil İran meyildir. Həmən məndən sərt, mənim danışdığımın yarısı qədər, yarısının yarısı qədər İrana qarşı sərt danışan bir dənə iqtidarı müxalifdir, bircə nəfər ortaya çıxsın, mənim danışdığım sərt danışığın təhqiri də, nə bilim, məxvi məlumatları aşmaq da. Yarısının yarısı qədər kimsə çıxsa iqtidarın müxalifəti ki, İrana qarşı mənim sərt danışığımın yarısının yarısı qədər danışıb, mən YouTube-u bağlayıb çıxacam. Ona görə kimsə durub hassa özünü tanımayan kimdirsə paylaşır Məhəmməd Mirzəli. Hədi, mən nə demişəm? Demişəm ki, ay Azərbaycan müxalifəti, bizim işimiz İlham Əliyevi yıxmaqdır. İranın dağılması Amerikanın işidir, İsrailin işidir, Avropanın işidir. İngiltərənin işidir. Bizim İranı yıxmağa gücümüz çatmaz. Biz ancaq oradakı soydaşlarımızın haqqını tələb edə bilərik. O da bu prezident oradadırsa biz heç öz qarnımıza yemək tələb edə bilmirik. Durub İrana nəsə tələb edə bilərikmi biz? Yox. Güclü devlətdir. Böyük devlətdir. Amma ki bacardığımız danışmaqdır İrana qarşı. Əlimizdən gələn qədər sərt danışmışıq. Yəni bizim işimiz bugün bütün müxalifət İran paylaşmaq deyil. Mən niyə cəbhəçilər Əli Kərimlini demirəm? Sağ olsun Əli Kərimli, onun mabinləri, onun fəalları, Gültəkin Hacıbəyli də, Tofiq Yağqubu da Milli Şuradan çox sərt şəkildə Əliyevlərə qarşı danışır. İran söhbətində də, Rusiya söhbətində də, Fransa söhbətində də əsas Əliyevləri qınayır. Sonra bizə lazımdır Əliyevləri yıxmaq. Biz İlham Əliyevi yıxmalıyıq. Biz İlham Əliyevi rədd eləməliyik. Biz ölkədə çevriliş eləməliyik.
İndi vacib, gözəl şəraitlər, şərtlər yaranır get-gedə. Mən sizə deyirəm, dekabr ayında yaranmasa da yaranmalıdır. Yaranmalıdır. Müəyyən məsələlər var da ortada, bilmirsiniz siz. Bax, bəy də gözləyir bizə dəqiqə bəy. Baxın, əzizən vətənlərim, savaşı ləngidən nə oldu? Savaşın tempini 2 aya qədər, 2 aya qədər, ay yarım 2 ay ləngidən nə oldu? Bir aydan çox da deyək belə. İranın silahları, dronları. Birinci, İran silah verməyə başladı. Hələ o silahlar gəlməmişdən artıq bunun üçün bugün mü İran pualarına vuracaq, sabah mı? Ya İranın ballistik raketlərinə. Artıq Ukrayna, biraz Ukraynada ləngimələr oldu. Və Amerikadan o puaları vuran təchizat gəlməli idi. Ona görə arzda bir ay, ay yarım savaş ləngidi. İndi isə lazım olan təchizat gəlib, amma yenə tam gəlməyibdi. Yenə tam gələcək. Alo, bəy, buyurun. Zamanınız xeyir, Qabil bəy. Hər vaxtınız xeyir, bəy, hər vaxtınız xeyir. Zamanın tələbi Qabillə irəli. Allah and olsun. Sağ ol, var ol. Zamanın tələbi Qabillə irəli. Şəxsə yox, şəxs adama deyirlər. Bəli, bəli. Sözümü də nədir, qardaş? İt ürə karva keçir. Kim nə deyir desin? Neçə illərdir biz bu interneti, sosial şəbəkələri izləyirik. Çoxlarını izləyib peşman olmuşuq. Bəli. Allah sizi bu millətin üçündən əsi eləməsin. Neçə ildir izləyirik, şükür Allaha peşman dönürük. Bütün xalqda sizin dalınızdadır, bütün xalqın inamı sizədir. Çox sağ olun. Çox sağ olun, var olun. Sağ olun, sağ olun, sağ olun. Sağ olun. Dəyərli vətənim, Babıçin sözünə qüvvət deyirəm. Bax, Yusili mənli 5 ildir yayımdayıq. 5 ildir yayımdayıq. Əməliyyat masasından da belə danışdım. Bircə gün, cəmi bir dənə virus olanda yayıma çıxanmadım da, o da çıxdım Erşad bəyə zəng elədim, danışamırdım, zorla dedim Erşad bəy, mənə minlərlə mesaj gələcək. Sən bir dənə gəlir daha doğrusu, sən bir dənə denən ki, Qabil bəy bir balaca naxoşdur, virus olduğumu da demə, naxoşdur denən, sabah az da çıxacaq etdirə, yəni düzələcək. Bu qədər adamlar gördünüz, bax, bax, bu qədər adamlara dəstək verdiniz. Ey Amerikadakı gədələr, ey Hollandiyada nədir oradakı gədələr, hələ-hələ bax burada Almanyadakı gədələr var, o məniz adı söylər, çıxıb söylər, əcilatlar. Hələ başqa yerlərdə, Fransadan belə, nə qədər adamlara vaxtınızı xərclədiniz? Vaxt qızıldır, vaxt həyatdır. Vaxtınızı evladınızdan keçirə bilərdiniz. Vaxtınızı başqa bir nəsə eləyə bilərdiniz də. Amma saatlarla, sutqalarla, onları dinlədiyiniz saatları üst-üstə yıxsanız, görün neçə sutqalar, neçə aylar edir. Gördünüzmü? Hamısı sizin etimadınızı boşa çıxartdı. Hamısı mehribana satılanlar çox oldu. Hani indi onlar? Niyə illərlə yayıma çıxmırlar? Aylarla yoxdular yayımda. Nə canlıda, nə video. Hamısı düşüb Facebook'a. Hani sehranlar, sehranların əl aldığı adamlar? Haradadılar? Sizə qalan kim oldu? Qabil oldu. Ölənə kimi məni sizdən, bu xalqdan, bu Azərbaycandan ancaq ölüm ayıra bilər. Məni bu yoldan ancaq ölüm ayıra bilər. O da şükür Allah, ölüm məni ayırsa da, məndən də betərlər var. Hələ evdə dava çıxır az qala ki, mən də çıxım yayıma. Ay qardaşlar, gördünüzmü? Bizim yanımıza gəlib adam olanlar, sonra bizi hədəf alanları və yaxud tamamilə yoxa çıxanları, gördünüzmü? Az mı gördünüz? Az mı gördünüz? Harada doğulanlar? Ha? Harada doğulanlar? Ha, meydanda olanlar meydandadılar, ha. Nə olsun məndən xoşu gəlmir bəzi bloqerin? Allah canını sağ eləsin. Mübarizəsini aparırsa, öz işidir. Ya mübarizəsində bir balaca dəyişiklik eləyir, öz şəxsi fikirdir, bəlkə elə faydası daha yaxşı olacaq. Amma əzizən vətənləri, haradadır o kanallarına çıxırdı, hansı ki o biri var idi o şeydə, Hollandiyada. Haradadır o? Amerikadaşlar haradadır? An təşkilatında o fəallar, o nə man təşəkkür, hanı. Görürsünüzmü? Özümü də tək mən varam demədim.
Məndən başqa adam yoxdur demədim. Dedim ki, o biri blogerlər var. Bəlkə məndən də cəsarətlidir. Dedim ki, qoy prezident kimi seçirlərsə, ay Allah belə çıxmaz. Amerika orduxanı desin prezident olacaq. Qeyrəti varsa, damarından Azərbaycan türk qanı axırsa, şərəfi namusu varsa, demokratik adamdırsa, belə sağlam adamdırsa dəstək verəcəyikdir. Mənə Amerika qabil desə, Amerika qabil desə, gələcəm və hamını da necə lazımdır işlədəcəm, xidmət elətdirəcəm. Amma kim də seçilsə vətənə xidmət eləyən adam, mən onun üçün canla başla xidmət eləməyə hazıram dedim. Gördünüzmü? Hər zaman Azərbaycan xalq cəbhəsini dəstəklədim. Gizli görüşlərdə, hər yerdə nə danışıqlarım olubsa, hər zaman demişəm, Azərbaycanın tək lideri var. Lider çoxdur. Azərbaycanda 10 minlərlə adam var ki, prezident olar. İlham Əliyevdən 1000 dəfə yaxşı. Amma öndə olan, qabaqda olan Avropanın, Amerikanın, dünyanın tanıdığı adamlardan gedir ki, tək ən güclü adam Əli Kərimlidir. Bir dənə partiya varsa, o da xalq cəbhəsidir. Qalan hamısı partiya deyil. O partiyadırsa da, onların başındakılar hamısı satqındırlar. Bir dənə cəbhə. Hətta danışığımda da demişəm, and olsun Allaha. Demişəm ki, xalq cəbhəsi, Əli Kərimli, onun ətrafında, o bizim müəllimimizdir. O layiqli liderdir. Əgər onun keçmişində sizin kəşfiyyatınız da, federalınız, onun keçmişində qaranlıq ləkə tapacaqlarsa, onu məsləhət bilməyəcəklərsə, mən komandamla hazıram. Planım da var, proqramım da var, İlham Əliyev yıxmağa nə desəniz var. Mən bunu demişəm, belə demişəm. Görüşlərimdə də belə demişəm. Yəni, onu məsləhət bilməsəz, arxasında nəsə problemi varsa, negativ hadisə tapsaz, mən varam. Və deyələn vətənlərim, dəyəli soydaşlarım, burada elə şeylər var, danışmaq olmur. Onu mən sizə deyə bilmirəm. Demək də ixtiyarım bəlkə yoxdur. Amma zaman gələcək elə videolar göstərəcəm sizə. Zaman gələcək elə xəbərlər deyəcəm sizə. İnan Allaha, mənə sevgini elə faktlar göstərəcəm sizə. Elə subutlar qoyacam sizin qarşınıza. İnan Allaha ki, yenə deyim, mən indi Azərbaycanın 30% ilə neçə faiz sevirsə, 10% 5 qat artıq olacaq. 3 qat artıq, 5 qat artıq olacaq. Yəni, o qədər ağır şərtlərimiz var idi burada da, hələ indi də var. Başqa məsələlərdir, başqa məsələ. Xəbəriz yox deyə, bu trilyonlar olan İlham Əliyevin hər yerdə qüvvələri var. Gördünüzmü, dəyərli həmvətənlərim? Bəzi insanların dinini, məzhəbini bilmək olmur. Dinini, məzhəbini bilmək olmur. Bugün bu söz deyir, sabah başqa söz deyir. Mən tək bir dənə sizin qarşınızda dedim. Bir dənə Əli İnsanov barəsində dedim, gəlin buna şans verək. Adam dedi, İlham başın bədənə ağırlıq eləməsin, nə bilim, neynəməsin. Sən, nə bilim, 2 saata miting eləyəcəm, sən, onunla da sən getdin. Mən dedim də, baxdıq, danışığı yaxşıdır da. Dedik ki, gəl buna şans verək. Bir dəzə təbliğatını apardıq blogerlərlə. Dedim ki, may ayına kimi buna şans verəcəm, dillənməyəcəm, belə deyəcəm, Əli İnsanova dəstək verir. Amma may ayı olmamış, aprel ayının 2-sindən, Nərgizdən ciyər kababı yeyəni bildiyim bir gündən, çıxdım dedim, o oğraşdı. Gördünüz necə partiyaları bədbəx elədik sizin gücünüzdən. Tural Abbaslı indi pusat xalq cəbhəsindən üstün qaldırmışdılar onu göyə. Onun qardaşını qəsdən öldürdülər onu qaldırmaq üçün, mehriban adamı. Kimləri məhv eləmədik biz? Nədə o biri var, o biri var, nədə o biri var, o mehriban adam, Rəsul Qulyevin sonraki partiya, Ağası Şakiroğlu. Bircə dənə pompaladım onu. İmaməddin bəylə. Sonra biri var, o nədir? Qurban. Milli Şuranı yeyib bitirmişdi. Necə onu yeyib bitirdim? O tərtər hadisələrindən başqa ona heç kim baxmır, baxmayacaqdı. Bir dənə tərtər. Ona da hakimiyyət ona icazə verir onu ancaq tərtər hadisələri. O paylaşsın. O da İlham Əliyevin dedim, həyat sığortası olacaq gələcək. Yəni, qardaşlar, çıxırlar ortaya. Dini bilinmir. Məhzəbi bilinmir.
Ha, gördünüz de blogerleri. O biri blogerler var. Mənimle kardeş deyin de pis öyle. Yani böyle pis çıkmasamsın. Çoxsunla kardeşim indi de. Gördünüz mü əzizim vətənlər? Miting oldu. Yazıqlar hamısı mitingə dəstək verdilər. Bizdən ötə fərq eləmir Əli Kərimdir kim. Mitingə dəstək verdilər. Nə oldu? Etdilər. Bəziləri var döyüldü. Sırazı yoxa çıxdı. Yoxa çıxdı təmiz. Orbitdən çıxdı. Nələr oldu? Nələr gördünüz siz? Nələr gördünüz siz? Bugün gözlərimə inanmadım belə. Oxaladım. Nədir o biri var burada jurnalist Pərviz Həkimli nədir o bir jurnalist var ya o araşdırmaçı jurnalist Meydan TV'dən belə gözümü oxaladım Mehriman'ın qarşı o qədər sərt bir status paylaşmışdı ki mən inanmadım o paylaşdığını bəlkə dedim saxta profil açıblar Həbib Müntəzir bəlkə saxta profil açıblar onun adınla paylaşıblar mən inanmadım hələ dəqiqləşdirəcəm onu o mu paylaşıb o qədər sərt idi ki O bilirsiniz de Fransa'nın porno ulduzdan Mehriban'ı şəkilini paylaşıb ve sert de başlık yazmıştı. Yani sözüm indi ondan getmir. Ay kardeşler, ay bacılar. ay kardeşler, ay bacılar. Mən demedim. Dedim bir qeyrətli olan olsun. Orada prezident olası bir qeyrətli olan olsun. Xoşumuz gelmese de, halk bize etimat birinci dəfə göstermese de, halk şu anda bizi en çok tanıyan bizi, sevən bizi, Bir partiya yaradarıq, həmi hakimiyyətə təsir edərik, lazım olsa kömək eləyərik, həm də yenidən hakimiyyətə gələrik, əgər birinci dəfə alınmasa da. Amma indi qərarı gözləyirik, Amerikanın qərarını gözləyirik. Amerika hələ başı qarışıb Rusiyaya, Ukraynaya qarışıb. Hələ gözdə deyirlər. Hamı planını bu savaşdan sonraki vaxtda cızır planını. İlham Əliyev qaçış planını, daşıma planını, nə bilim nəyi. Sonra canının salamat qalması üçün mü, sərbətinin bir hissəsi qalması üçün mü, Putin ona görə. Heç yadıma düşdü, mən sizdən bir xahişəyəm, Rusiyadan məni izləyənlər. İndi yadıma düşdü, yadımdan çıxacaq, bunu mən sizə deyirəm. Mənə bugün bir Rusiyadan çox önəmli bir adam mənə bir səs attı, daha doğrusu danışdı. Dedi, Putinin arvadı, dedi, kanala müsahibə verib, daha sonra bir televiziya. Deyib, ki, nə düşmüşsünüz, Putin. Nə istəyirsiniz Putin'e? Mən deyir, ərim çoxdan ölübdür. Əsil Putin deyir, prezidentin arvadı mənə. O çoxdan ölüb deyir, nə istəyirsiniz? Bu çıxış var. Bu çıxışı dedi, tapa bilmədim, sonra itirdim. O çıxışı tapsanız mənə atarsınız, elə bir qarşınıza bir şey keçsə. Neyse, indi qardaşlar, sizə kim qaldı? Sonuna qədər kim gedir? İnanın Allaha ki, mən... Azərbaycanda hələ mən görünən, yəni agresiv müxalifətin, radikal müxalifətin görünən simasıyam. Bəlkə də görünən ən güclü simalarından biriyəm. İnanın Allaha, bu xalqın o qədər qeyrətli oğulları var. Bu xalqın o qədər qeyrətli oğulları var. İnanın ki, Allaha, bu ölkəni elə idarə eləyərlər. Sadəcə olaraq. Zaman məsələsi. Onlar çox ağıllıdır. Onlar çox düşüncəlidir. Onlar bilirlər ki, Rusiya Federasiyası dağılmayınca İlham Əliyev gedən deyil. Havayı özünü oda atacaq. Havayı özünü oda atacaq. Ona görə əzizim vətənlərim, dəyərli soydaşlarım. Bax belə, nə deyim mən sizə? Deməli qabirəcəyəm. Nə deyim? Zəngçilərinizi edə bilərsiniz. Bəyək gördüm, zəngçilərinizi edə bilər. Xayiş edirəm, məni kimsə söyürsə haradasa, necə deyərlər, haradasa söyürsə. Hələ bilirəm, da adi troll-mrol söyəndə sizə təsir eləmir. Ancaq haçansa bizim ehtirəmi çıxıb. Özünü blogger mi deyir, jurnalist mi deyir, nəm siyasi fəal, tanınmış fəal mı deyir, ya fəaldır mı? Belə adamlar sizə başa düşürəm. Pis təsir eləyir, əsəbləşirsiniz. Amma qoz qoymayın. Onların hamısı cəzasını çəkəcək. Ay qardaş, əyri oturaq düz danışaq da, gələcək hakimiyyəti, gələcək Azərbaycanı, İlham Əliyevlər sonraki hakimiyyəti, İlham Əliyevlər sonrası olan hakimiyyəti qabilsiz təsəvvür eləyirsinizmi? Ha? Qabilsiz təsəvvür eləyirsinizsə deməli, Turalsız, Elşatsız, Mirzəlisiz, Orxansız, Obirsizsiz, Bobirsiz, hamısınızsız. Qənimətsiz. Bu boyda ordu güc, dünyada olmayan gücdür bunlar. Bunlarsız təsəvvür eləyirsiniz deməkdir.
Mümkündür mü bu? Azərbaycanı Əliyevlər sonraki hakimiyyəti, Xalq Cəbhəsi, Əli Kərimli bunsuz təsəvvür edə bilirsiniz mi? Əli Kərimsiz təsəvvür eləmək olar bəlkə də, amma Xalq Cəbhəsiz təsəvvür eləmək mümkündür mü? Əzəm vətənlərim, dəyərli vətənlərim, dəyərli soydaşlarım, and ol Allaha hakimiyyətdə dəyişəcək bir neçə ay ömrü qalıb. Bax, Rusiya Federasiyası da dağılır. Erdoğan da gedir. Ədə İran da dağılır. İran bəlkə də bizdən də tez dağıldı. İnanın Allaha deyirəm. İlham da gedəcək. Az sonra bax, bax, son ortaya çıxır. Qabil söyüş söyəndi. Aya, valla, hər zaman demişəm. Qurani kərimə and olsun Allaha, İmam Hüseynin cəddinə, ruhuna and olsun. İmam Hüseyn yoluna and olsun ki, hər zaman dediyim sözdür. Bircə nəfər qeyrətli xalqın oğul və qızına söyüş, küfür etmişəmsə, çıxsın ki, mən belə oğlan idim, məni söymüsən, kameranı fırlayıb dizimi yerə qoyub üzr istəməsən, şərəfsizəm. Mən kimi söymüşəm? Mən kimi söyürəm, söymüşəm? Sənə uşaq pulu verməyəni. Mən kimi söymüşəm? Səni dənizə, çaya həsrət qoyanı, səni bu Azərbaycan təbiətə həsrət qoyanı, mən ərəbləri Hindistanlara tökülüb qız gəlinlərimizi zorlatdıran Əliyevlər rejimini söymüşəm. Mən qazilərə şəhid ailələr analarına hücum eləyən icra başçılarını söymüşəm, rəisləri söymüşəm. Mən şəhid anasına get, yaxşı figuram var, pul qazan mənə də gətir deyən icra başçısını söymüşəm. Mən xalqın qeyrətli oğullarını öldürəni söymüşəm. Mən körpələrimizə qədər narkotik satdıranları, satanları söymüşəm. Mən Qarabağda danışılmış müharibə ilə balalarımızı öldürənləri söymüşəm. Mən Azərbaycan xalqına 120 manat bu yaşa görə 120 manat pensiya verənləri, 810 min pensiyanı kəsənləri, mən bunları söymüşəm. Mən 11 min qaziyə əlillik verməyənləri, mən müəllimə 200-300 manat verənləri söymüşəm, həkimə 200-300 manat verənləri söymüşəm, dərmanı 7-8 dəfə Ermənistandan, Gürcüstandan baha gətirib satan bu rejimi söymüşəm, hamısının başında Əliyevlər ailəsidir. Mən sifarişli məhkəmələri söymüşəm. Mən xalqın sərvətini talayanları söymüşəm, xalqın qız gəlinlərini zorlayanları söymüşəm. Mən kimi söymüşəm? Robert deyir ki, gündə bir Bakirə qızla yatmasam o günü gün hesab eləmirəm. Mən onları söymüşəm. Mən bu xalqı bədənini, kişili qadınını, bədənini satmaqdan başqa şans qoymayan Əliyevlər rejimini, onlara xidmət eləyən nazirləri, məmurları, tulaları söymüşəm. Və bunlar hakimiyyətdən gedəndən sonra, o qədər faciələr ortaya çıxacaq ki, hələ getməmiş nələr çıxdı, zərifənin erməni olduğu ortaya çıxdı. O qədər faciələr ortaya çıxacaq ki, Azərbaycan YAP adını çəkmək daşına qustun, PKK adını çəkməkdən daha təhlükəli olacaq. Daha təhlükəli olacaq. Mən, baxın, 9 min şəhid verdik. 10 minlərlə insanın qanı axdı. Bu qədər qan axandan sonra Gürcüstanda ermənilərə, erməni tələbələrini, minlərlə tələbəni oxudanları söymüşəm. Mən baxın, burada Qarabağda bu qədər qan axmışdısa, Qarabağdakı terrorçulara qaz işığı verənləri söymüşəm. Bu qədər qan axandan sonra mən ermənilərlə bir Qarabağ ermənilərindən bir masaya oturmalıyam deyən İlham Əliyevi söymüşəm. Mən kimi söymüşəm, qardaşım? Sənin inəyin geçsin, pusat meşədən bir yarpaq yiysin, sənə cinayət işi qaldıracaqlar. Azərbaycanda Qazaxdan, Tovuzdan Qazağa qədər məsafədə 77 radar var. 77 radar var. Hələ bu rəsmi radarlardan başqa qeyri-rəsmi kolun içində də radarlar var. Bu xalqın hər tərəfinə sikan tələsi qurublar. Hər əlin atırsan, təliyə düşürsən. Mən kimi söymüşəm? Niyə söyməməliyəm bunları? Biden söyə bilir. Avropa parlamentarlar söyə bilir. Rusiyanın başında duran birinci, ikinci şəhs söyə bilir. Putin belə söyə bilir. Qardaş, mən söyə bilmirəm. Ha?
Bunlar kızımızı, gəlinimizi zorlatdırmalı. Bütün oteller, restoranlar İlham Əliyevində, Bakılı, Bakıda, Bakılı qalmayıbdı. Hər yeri töküb qızlarımızı zorlatdırırlar. Azərbaycan təkcə neft, qaz ixrac eləmir. Azərbaycan qadın fahişə ixrac eləyir dünyaya. Öz də ən çox ərazisinin əhalisinin nəzər alanda. Çünki bədənini satmaqdan başqa xalqa şans qoymayıblar. Amma bunlar söyləm də bə. Və bunlar söyləm də bə. Elə bir ailə var mı Əliyevlər ateşə ora düşməsin? Bax, sizə deyirəm. Elə bir, bax burada oturun. Allah aşkına yazın. Evinizdə xəstə var. Nə uşaq doğum evində yaxşı şəraitdə doğulmadı. Nasazlıq hələ qaldı. Yaxşı müalicə olunmadı. Yaxşı müalicə olunmadığına görə, tibbi sığorta olmadığına görə ölkədə İlham Əliyev bu faciəni yaratdığına görə, təhsil, tibbi, nə bilim, nəyin olmadığına görə nə qədər əzizlərinizi itirmişsiniz. Kimin evinə atəş düşübsə desin, bax, mənim, mən yazsın. Mən yazsın. Ay qardaş, əmin qızı, dayın qızı Türkiyədədirsə, o da bir atəşdir sənin başına düşüb, evinə düşüb. Bugün əminin, dayının evinə sıçrayan, sabah sənin evinə sıçrayacaq. Kim Azərbaycanın, bu rejimin atəşi onun evinə düşübsə, onu yandırıbsa yazsın, bax, mənə atı. Hər hənizin bir dərdiniz var, dərdinizdən, ay qardaş, dastan yazmaq olar. Nəm dərdinizdən əsər yazmaq olar, poema, nə bilim, nə, serial çəkmək olar Azərbaycan insanının dərdindən, sərindən. Ay qardaş, ay mənim canım, gözüm, əzizim. Azərbaycanda yaşamaq, həyatda qalmaq qəhrəmanlıqdır. Azərbaycanda sən həyatda qalıbsansa, sən çox böyük qəhrəmansan ki, həyatda qalmışsan. Hələ, sən bu boyda çirkablara çox bulaşmadan həyatda qalıbsansa, deməli sən qəhrəmanın kubusan. Zəng edə bilərsiniz. Bəyək gördüm, zənglər zad eləyirlər. O nə elə, qardaş? Buna bax. Sonra da deyirlər, niyə İlham Əliyevin? Bax, sonra da deyirlər ki, bloggerlər niyə Mehriban Əliyevaya əxlaqsız deyir? Madini Rodan, yəni dünyanın porno ulduzu, Fransalı dünyanın porno ulduzu, Fransalı dünyanın porno ulduzu Mehriban Əliyevanın nə işi var bu Rodun yanında? Rodun yanında nə işi var? Mehriban Əliyeva bununla padruqadır. Əcəba yataq söhbətlərində hansı-hansına daha çox, hansı-hansından daha çox təcrübəlidir, dərs keçir? Baxın, deyir, aya deyir, filan kəs tanıyırsam, deyir, dostunu görməmişəm. İndi deyir, adamın rəfiqəsinə, dostuna bax, deyəcəksən bu adam kimdir. Baxın, bu həqiqi şəkildir. And olsun Allaha, montaj zad deyil. Həqiqi şəkildir bu. Dünyada yayımlanıb bu şəkil. Bütün dünyada rezonans doğurdu zamanında bu şəkil. Mehriban Əliyevə dəfələrlə bunun qonağı olubdur. Padruqasıdır. Fransalı, əsilli, porno ulduzu. Dünyanın ən güclü porno ulduzudur. Yəni o porno saytlarında ki, porno, pullu pornolar var, pulsuzdur. O da bunu görə bilərsiniz bu qadını. Porno, bildiniz də, seks, meks, hamısı bax oradadır. Bax, burada. Görürsünüz əzəm vətəndə. Bəs salam. Bu da sizin ananız. Yəni, trolların anası da, üzr istəyirəm, siz aid deyil. Trolların anası, Mehriban. İlham Əliyevin bığlarına baxanda görürsünüz ki, o kişi bığı deyil. Kişi bığı deyil. Deməli, Allah şükür, Paşazadə sərt deyir, bəyanat veribdir. Görək nə deyib Allah şükür Paşazadə sərt bəyanat verib. Baxa görək nə deyib. Allah şükür Paşazadə sərt bəyanat. Gəlin baxaq. Bacı sərt bəyanat. İrandakı bəzi qardaşlarımız, amma dırnaqarası qardaşlarımız və yaxud sapı özümüzdən olan baltalar. Bu gün onları düşmənimizlə dostluq etmələrini qəbul edə bilmirik. Bu sözləri Qafqaz Müsəlmanları İdarəsinin sədri Allah Şükür Paşazadə 44 günlük vətən müharibəsində arxa cəbhədə fəallıq göstərmiş din xadimlərinin təltif olunması mərasimində deyib.
benim çapı özümünden olan bazı benim kardeşlerimiz o adamlara şerbet edilir. Bu adamlar istiller ki burada çeviriş edersinler. İstiller ki burada karşı durmalar yaparsınlar. Ona göre de biz gerek böyle meselelerde çok hassas olan hayırlı değil. Allah şükür Paşazade deyib ki, İranın son vaxtlar attığı addımlar bütün müsəlmanlar üçün gözlənilməz olub. İrandan müfəqə olan nədir bu? Dəyələnmək, adam deyir ki, mən sapı özümüzdən baltalar, bizə dost deyənlər, bizə arxadan vurdu, düşmənlə, Ermənistanla dostluq elədi, Azərbaycanda çevriliş eləmək istəyir, Azərbaycanda qarşılıq eləmək istəyir. Şeyh Ruslan belə deyir, bəs sən ay şey şeytan şükür. Şeytana da şükür demək olmaz nəysə. Paşazadə əclaf. Aya ata on corna lənət sənin. Sən deyildinmi deyən Əli Hamneynin dualarından aldıq Qarabağı. Bunu deməkdən 10 minlərlə qanı axan şəhidlərin, qazilərin sən haqqına girmədinmi? Ay əclaf oğlu əclaf. Alo. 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 Aleyküm əssalam. Qabil bəy, sizdən bir sualım var. Buyurun, verin sual görün. Metroda sıxılıq var. Qatarlar çox gec gəlir. Azərbaycanın hansı tərəfi normalidir ki, metrosu da normal ola? Beşinə də İlham Əliyevi, İlham Əliyevi söyə-söyə, arvadın uşağını söyə-söyə, işə get, dərsə get, söyə-söyə də qayıt gəl. Bildin mi? Oldu, sağ ol. Deyir, metro şeydir, basa-bas olur, çox sıxlıqda. Deyirəm, hara yaxşıdır ki, bir metroda yaxşı olar. İlhamı söyə-söyə get, söyə-söyə də gəl. Bəs sağ ol. Soruşacaq ki, bir dəfə etiraz eləyibsiniz mi, meydana çıxırsınız mı, deyəcəklər yox. Yumurtanın qiyməti deməli yumurtanın Əli Kərimli deməli nə paylaşıbdı? Bir qısa bir xəbərdir bunu paylaşım sizdən. İkinci Qarabağ savaşından sonra İlham Əliyev deyirdi ki, torpaqları onun vaxtında yetişdirmiş yeri, torpaqları kim azad edib? İlham Əliyevin hakimiyyətə gələndən sonra yetişmiş, yəni İlham Əliyev 19-20 ildir gəl bax bu. Yetişmiş gənclər azad edib. Az qalırdı desin ki, mənim yetişdirdiyim gənclər azad edib. Bəs bu gənc, bax bu gənc, Əli Kərimli paylaşıb, bu gənc, bu da bunun evlərdir, baxın. Şəhidin evinə bax. Şəhidin evinə bax. Bəs bu gənc, 21 yaşında şəhid olmuş Elnur Məhərrəmov da vətəni canı bahasına azad etmiş cəsur igidlərimizdən biri olub. O Elnur ki, fotoda gördüyünüz evdə bu şəraitdə doğulub, böyüyüb, Elnur Gil ailədə 4 uşaq olub və Göyçay rayonu Şəkər kəndində bütün digər Azərbaycanlı uşaqlar kimi uşaq pulu almadan Allah ümidinə bir qarnı aç, bir qarnı tox böyüyübdür bu zəngin ölkədə. Niyə görə yoxsulluq içində uşaqlıq travmaları ilə böyüməlidir? Nə vaxta qədər bu ölkənin deməli cəfasını yoxsul insanlar çəkməlidir. Yırtıcı, milyonçular, nə bilim, məmurlar dağıdıb tökməlidir. Bana görə heç nə də Bəli Kərimli paylaşıbdır. Deməli, dəyərlə vətənlərim, baxıram burada. Qısaca baxaq bura görək. Bu nə idi? Bəy paylaşıb, bu da atıldı. İlhamda bax, pişik bığıdı. İlhamda pişik bığıdı yazıb dostumuz. Deməli, buradan nə xəbərdir dəyərlən vətənlərim? bunu da mən çatdırdım sizə bayaqları. Deməli, zənginiz yoxdursa, efiri bitirək. Əzəmək, bura binən baxın. zənginiz yoxdursa, efiri bitirə bilərik. Sadəcə olaraq sizin zənglərinizə görə
dedim ki, bari Rusiya hərbi komissarlar, bunu da çatdırmışam Kherson istiqamətində, Rusiya qoşunlarını oradan da geri çəkir, eşq olsun, Ukrayna silahlı qüvvələrinə və s. və ilə axı. Başqa nə deyim, nə çatdırım sizə? NATO-dan Ukraynaya son vaxtlar verilmiş İris-T və NASAMS hava hücumundan müdafiə sistemləri, baya bircə dəqiqə, faşistlərin raketlərinin və pualarının vurulmasında 100%-lik nəticə göstərir. Bununla Ukraynanın Rusiyaya istehsalı olan ənənəvi hava hücumlarına müdafiə sistemləri xeyli güclənmiş olur. Nəsə, çox gözəl sistemlər, verdiyi sistemlər çox gözəl nəticə göstərirdi. Burada da bir bəy zəng elədi, ona məcburiyyət qarşısında adı boy verdim. İndi özüm zəng eləyirəm bəyə. Ayıb qardaş, zəng eləyəndə xahiş eləyirəm sizdən, sizdən çox son dərəcə. Deyəndə, indi ay efiri bitirirəm, sabah efirimiz böyük olacaq, gün orta və gecə. Deyəndə ki, zəng eləyin. Zəng elə ikicə kəlmə azadlıqdır. Zəng elə ikicə kəlmə İlham Əliyev, acından ölürəm, Allah bəlanı versindir. İlham Əliyev, Allah səni də mənim günümə salsındır. Buyurun, bəy. Buyurun, bəy. Bəli. Mən o Putin'in həqiqi özüdür, onu mən deməli bir 10-12 il bundan qabaq onun arvadı özü söylədi. Necə olub, nə tər olub, sonra onu kəlməsində götürdülər. İndi onu dedim, siz danışardım onu deyərdim, siz də dəyəsən etini bağlıysınız. Hə, heç nə, yox, zənglər gəlsə qəbul eləyəcəm də, amma ki, belə götürəndə. Buyurun deyin. Deməli, bununla siz o, dedi ki, o video özünüz baxmışsınız ha, öz baxmışsınız o videoya. Amma özüm baxdım, qulağı 10 il, 11 il bundan qabaq verdi bunu. Arvadını söylədi. Deməli, Putin dedi, yeni prezident seçilən vaxtı 4 gündən sonra axşam gecələr qızların ikisini də götürüblər qabaqçadan qonaqlar, başqa yerə aparıblar. Sonra gəldilər Putinin də arxasından, Putini çağırırlar. Arvadı deyir ki, bunu hara aparsınız? Deyir, bu qostarsınız, tayiniz edir. 2 saatdən zətdən sonra qaytarır, gətirirlər bu indiki Putini. Arvad deyir, gidin boymuş, deyir ki, səsini çıxartmayın, deyir. Səsini çıxartma. Heç kimə də demir, yaşamaq istəyirsiniz, deyir. Bir yerdə belə söz danışsan, yaşamaq istəyirsən, deyir, səsini çıxartma. Bu da bir gün, iki gün, o an, ban, axırda arvad dözə bilmir, bunu razılığı vermək istəyir. Ondan sonra arvadı orada dəlxana göndərirlər, sonra çirkvə göndərirlər. Belə-belə ərinə aman o Putin deyil, əri sıra, ondan sonra jivoydu, nijivoydu bilinmir ha, arvadın özü dedi. O uşaqlarda da ona görə üzrü də görmür Putinların, amma dədəsinin adını istifadə elədiyinə görə onlara imkan yaradır. İndiki ərinlə də, deməli, 3 il, 4 il bundan qabaq Germaniya getdi. Orada da bu söhbəri dedi. Putin arvadı orada da söylədi. Bu hadisəni ki, bev olub, bev olub. Sonra bu ağırlar sindirlər, sindirlər, necə olacaq, yoxdur. Mən o elə şeyləri çox baxıram. Amma o Putin doğum, əli sıraz, bəzbiyə gələndən 2-3 gün sonra onu gecə gəlir, qaramaskarlar gəlib aparırlar. Oldu. Oldu, çox sağ ol bəy. Çox sağ ol, var ol. Var ol, var ol, var ol bəy. Çox sağ ol. Məhəmməd bəy, çox sağ ol, təşəkkür edirəm. Çox da efiri. Alo, Məhəmməd bəy, necəsiz, salam. Ömər bəy, sən də TikTok-da hamı sənə salamlamaq istəyir hazırda. TikTok-da 200 nəfər insan izləyir Məhəmməd Mirzəlinin TikTok-unda. Əzizən vətənlərim, efiri bitirirəm və hər bir kəsi göndərirəm Məhəmməd Mirzəlinin TikTok-una. Nədir adı TikTok-un və buradan TikTok-dakılara salam deyirəm. Salam, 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 salam. TikTok-da... Məhəmməd Mirzəlidir, Məhəmməd.
Muhammed Mirzeli TikTok səhifəsinə girə bilsəniz girin. Məhəmməd bəyə dəstək verin. Əzizim vətənlərim, dəyərli soydaşlarım, mən də sözün açığı 5 gün ağır vəziyyətdə belə pullu işləməmişəm. Sadəcə başqa işlərə görə yorğunam. Mən də bir neçə işlərim var. Onu görəcəm. TikTok izləyiciləri burdan salam deyirəm sizə. Və buradakı insanlara deyirəm, həmi Məhəmməd Mirzəlinin TikTokuna gedin, dəstək verin. Eyni zamanda Facebookda girin, paylaşımlar edin. Bir də səhər tezdən videolar paylaşacağım. Digər kanallarımızı bəyənin, paylaşın. Məhəmməd bəy, var ol. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, deməli... Dəyərli vətənlərim, dəyərli soydaşlarım, deməli, neysə, Allah sizi var eləsin, Allah sizi bərxudar eləsin. Bu günə kimi Qabil Türkoğlunu hədəf alan insan, bu günə kimi Qabil Türkoğlunu söyən insan, mənə qarşı çıxan insan heç vaxtı nə Allah qatında, nə din iman qatında, nə də Azərbaycan xalqı qatında xeyir tapmayıb, bəlalar başından əskik olmayıbdır. Hələ Əliyevlər gedəndən sonra, inanın Allaha ki, bu xalqın, o Əliyəcik belə gözəlcənə, o nə qədər içimizin xarafları varsa, onu çıxardacaq və onun bəlasını verəcəyik. Narahat olmayın. Allah böyükdür. Allahın inatı yavaş gedir, amma mənzilinə vaxtında çatır. Hər birinizə təşəkkür edirəm. Mən eləyən sizsiniz. Allah sizi var eləsin, Allah sizi bərxudar eləsin. Bəlkə də elə mövzularım var ki, o sizin üçün maraqlı deyil. Amma burada bu bir aksiyadır, bu bir mitingdir. Bu bir burada bir hər gün inqilab gedir. Bunun üçün siz mənimlə bir yerdəsiniz. Siz mənə dəstək verirsiniz. Yəni, mən necə deyilir, köpək kimi bir adamam. Heç vaxtı sizləri unutmaram, mən məzlumların adamıyam. Yenə deyirəm, aylarla ayaqqabı tapa bilməyən adam olmuşam. Aylarla çörək tapamayan adam olmuşam. Yenə deyirəm, çörək tapanda, çörək, anamcı da qardalonundan zaddan pişirirdi, bir 30-unu 40-unu külfəyə tökürdü, külfə, ermənilər tikən külfələr var idi o vaxt biz tərəflərdə. Bir ayda bir dəfə çörək pişirir, daş kimi çörək, parazada verib bitəri yiyirdi. Sözümlə, ən çox da qardalonu, kəpəkli zaddır. Yəni, deyir, atdan düşənin, eşşəkdən düşənin halını atdan düşən bilər, ya eşşəkdən düşən bilər. O, siz gördüyünüz elçibəy ətrafında olanlar, hətta ən sevdiyim Əli Kərimli belə, hüquqşünas olub, 29 yaşında prezidentin katibi, onlar sizin dərdinizi, o qədər qayğınızı bilməyəcək, incəliyə getməyəcək. Nə tər olur elə, bir dənə xaricdə bir dənə cüzi bir şey olanda Paşinyan münasibət bildirir, Erdoğan münasibət bildirir, Biden belə münasibət bildirir, xırda bir şeylərə münasibət bildirir. Eləcə də Almaniyanı başqa ölür. Amma bizdə böyük problemlərə belə münasibət bildirmir prezident, nə də müxalifət rəhbərlər. Ona görə zamanın tələbi Qabildən irəli. Bu məzlum xalq mənim başımın tacıdır. Mən onsuz prezident olsam da mənim 100 mindən artıq bəlkə də pulum olmayacaq. 100 mindən artıq nağdı pulum olmayacaq. Milyonlara tüpürdüm. Sizi seçdim. Son nəfəsimə qədər də sizin üçün mübarizədən əsla və əsla geri dönməyəcəm. Sizin üçün mübarizə aparacaq. Ona görə soyub gətirmişik quyruğuna. Daha doğrusu quyruğuna yox, boğazına gətirmişik. Bəzən atalar misalı belədir də, amma atalar da bunu səhv danışır da, quyruğundan soyub, boğazından soyub quyruğuna gətirmirlər ki, quyruğundan soyub boğazından gətirirlər. Bu misalı da düzəldək biz. Soyub gətirmişik boğazına, az qalıbdır. Bundan sonra daha da artıq dəstək verin, daha da hərəkət edin, istər mediada, istər auditoriyamızın genişlənməsində və biz hədəfimizə çataq. Əzizim vətənlərim, dəyərli soydaşlarım, İran PUA-lar, raketlər göndərməsəydi, noyabr ayında, bu günlərdə artıq Kırım'a girəcək. İndi Kırım'ı mühasirəyə alırlar, Kırım'a yaxınlaşırlar, amma Kırım'a giriləcəkdi. Gördünüz ki, bunu etmədilər.
Gördünüz ki, bunu yetmədilər əzizim vətənlərim. Çünki bir ay yarım gecikdi İrana görə. İndi isə artıq Ukrayna ordusu sürətlə irəli gedir və s. və ilaxrə böyük qələbə yaxındadır. İnşallah, inşallah böyük qələbəyə çatacağıq. Hər şey ürəyimiz istəyəncəyik olacaq. Amma burada sağda solda hürüyənlər, bizi hədəf alanlar, bizi söyənlər, bizə bu haqq yolunda yolumuza çör-çöp atanlar hamısı cəzasını alacaq. Mən İlham Əliyev deyiləm. Mən İlham Əliyev deyiləm, Avropadakı gətirəm türməyə salam. Sonra da desinlər ki, öhdəliyi pozdu, nə bilim neynə. Mən onu gətirəcəm Azərbaycana, mən bilirəm. Harada xidmət elətdirəcəm, neynəyəcəm və yaxud hansı ölkəyə göndərəcəm onu. Narahat olun. Sadəcə zaman məsələsidir. Bir neçə aya biz burada başqa söhbət eləyəcəyik. Elə vuran tutan söhbətlər olacaq, gözəl inqilab olacaq, gözəl qələb olacaq və biz Əliyevlərsiz Azərbaycanda xoşbəxt yaşayacaq. Allah sizi var eləsin, Allah sizi bərxudar eləsin. Sağ olun, salamat qalın.